Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bəxudar eləsin. Çox sensasiyalı xəbərlərlə mən Qabil Türkoğlu sizdən canlı yayımda olacağım. Çox doğrudan da dəhşətli xəbərlər var bugün. Dəhşətli xəbərlər var bugün. İşitmədiyiniz şeyləri eşidəcəksiniz bu efirdə. Əzəm vətənlərim, değerli soydaşlarım. Öncəliklə yayımı verməyin, bəyənin, paylaşım. Sizler de yayımı beğenin ve paylaşın değerli vatandaşlar. Sizler de yayımı beğenip paylaşın. Çok dehşetli haberlerle sizlerin hizmetinde. Ben Qabil Türkoğlu. Demeli 357 nöfer hal-hazırda izleyir. Mövzularımız belədir. İndi reklamlarımı çatdırım sizlere. Mövzularımız belədir. Reklamlarımı çatdırım. Efirin ki birinci 15-20 dəqiqə yarım saatında sağa sola qarmaq ataraq dost, tanış və digərlərinə video linkləri ataraq necə deyərlər dəyərli həmvətənlərim nələrsə əldə edəcək, yəni efirin baxış sayını qaldırmaq mümkün. Başa düşürəm mən də başa düşürəm dəyərli həmvətənlərim. Dünya çempionatı gedir. İnsanlar dünya çempionatına bəziləri baxır. Vallah, billah. Dünya çempionatından hara yoxdur bizə. Vallah, billah, o Qarabağa baxdızı. Qarabağ futbol, meymun. Qarabağa baxdızı. Vallah, o Qarabağ komandası bizə heç nə gətirmədi. Apardı bizdən. Vallahi de, billahi de o Qarabağ komandasının arkasına Ağdam yazıldı. Yani Barcelona'nın dalına yazdı İspanya. Məsələn, Ajax'ın qabağının dalına Hollandiya, Fransa mı? Nə hərən öz devləti yazdı. Bayern'in qabağına Almanya yazılı dalına. Ama Ağdam'ın dalına, daha doğrusu Qarabağın dalına Ağdam yazıldı. Ağdam. Dünya nə bilir Ağdam aradı? Azərbaycan and olsun Allaha deyəcəksə Qabil nəyə görəsə deyil. Azərbaycan deyəndə Azərbaycan nəyə görə tanıyırlar? Deyirsən Türkiyə, Ermənistan, hə, onda deyil o diktator olan ölkə. O özü sevmirlər yəni Azərbaycanı tanımırlar. Azərbaycanı 30 ildə Əliyevlərdən çox Erşad Məmmədov, bloqer Erşad Məmmədov Azərbaycanı, daha doğrusu Əliyevləri tanıtdırdı. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, artıq ikinci, üçüncü dəqiqədə minə çatırıq. Dərhal birinci başlayanda hərəkət eləmək lazım. Deməli, bugün Ədliyyə Nazirinin bayramıdır. Bayram münasibəti ilə Ədliyyə Nazirini təbrik eləyəcəm və bəzi məsələlərə münasibət bildirəcəm, aydındır. Hani o manyaklar var, manyaklar. Aha, manyaklar barədə danışacağım, aydın məsələdir, Ədliyyə Naziri. Bütün nazirlərimiz bugün de. İndi bir balaca ədliyyə nazir, haq, hüquq, nəm tərəzi, mərəzi, belə yerdə də belə şey olanda adam dəhşətə gəlir. Dəyərli vətənlərim, çox xırdaçılığa getməyəcəm reklamlarımda, amma Fərhad Əhmədovun tutulması barədə, Fərhad Əhmədovu nəyinədilər, nağardılar, nələrlə aldılar, nələrin özünə verdilər, nəyə görə elədilər? Bundan ötəri Mehriban Əliyeva Putinə niyə çıxdı Fərhad Əhmədovdan ötəri? Belə mən məsələləri sizə çatdıracaq. Fərhad Əhmədovun hansı işlərdə Fərhad Əhmədov günahlandırırlar? Bunu da danışacağım. Çox, mən bilirsə də mənim məlumatlarım ən təpədən gəlir və çox dəqiq məlumatlardır. Bir neçə gün mü, bir həftədən, bir neçə vaxtdan sonra başqa medialar, riskli medialar mən deyənləri paylaşırlar. Bundan başqa Fərhad Əhmədov İlham Əliyev milyarderlər ovuna çıxıbdı. Bundan çox dəhşətli xəbərlər var. Dəhşətli xəbərlər var. Çatdıracağım sizə. Bundan başqa Sahil Babayevin tutulduğunu bilirsiniz mi? Sahil Babayevi, DTX, maskallar niyə işə gedəndə yolda maşına qoyub, oğradılar, apardılar. İlham Əliyev nə dedi, neynədi, nə qardı İlham Əliyevin bağırtısı aparatı götürmüşdü. Niyə? Niyə Sahil Babayevi tutdular, apardılar? İlham Əliyev nə üçün? Xalqa niyə xidmət eləmirsən? Ona görə mi apardı? Yoxsa başqa şeyə görə mi apardı? Bunu mən burada sizə çatdıracağım.
İlham Əliyev İrana gedir. Hani İranı hədəf almışdınız. İran, Miran, nə bilim, nə Az TV, nə bilim, nə o o birisilə hədəf almışdı İranı. İndi niyə İlham Əliyev İrana gedir? Ha? Sabah deyəsən də sabah bu gün ayın neçəsi deyim sizə, əzizim vətənim. Bu gün ayın 22-si. Bu gün Putin Ermənistana getməli idi. Ola bilər səfər təxirə salına bilər, səfər gecikə bilər. Yəni hətta mən deyəndən sonra bütün dünya mətbuatı da yayımladı. Putin Ermənistana getməli idi, sonra da Azərbaycana gəlməli idi. Əcəba ehtiyac bilmədimi getməyə? Yəni Putindir də, özünə bəy adamdır. Yəni bildirçinin bəyliyidir, darı soyulana kimidir. İndi bu onu da bəyliyi kırmanlana kim olacaq? Hal-hazırda 5-ci dəqiqəni keçmişik. 1200 baxışımız var. Yəqin ki auditoriyamızdır burada canavarlar. Genişləndirəcək. Çox dəhşətli xəbərlərlə mən Qadir Türkoğlu sizlərin xidmətindəyəm. Sizə çox dəhşətli bir xəbər verəcəm. Bəlkə də ən dəhşətli xəbərlərdən biri budur. 30 illik yapım tədbirinin pərdə arxasını bilirsinizmi? 30 illik yapım yaranmasının 30 illiyi tədbirində pərdə arxasında hansı qırğın gedib? Xəbəriniz var mı? Mən onu sizə çatdıracağım. Onu sizə çatdıracağım ki, yapın 30 illiyində nə qırğın getdi? Orada Ramiz Mehdiyev haradaydı? Niyə yox idi Ramiz Mehdiyev? Bu yapı yaradan Ramizlər olmadı mı? Ramiz Mehdiyev haradaydı? Vasif Talıbov haradaydı? Dəvət edilməmişdi, edilmişdi. Niyə gəlmədilər? Ha, bax, orasını deyəcək Qabil Türkoğlu. Polislərdən çox məlumat gəlib. Polis Akademiyasından tutun. Sadəcə Polis Akademiyasından danışmaq istəmirəm sözün açığı. Amma biraz elə polislərə bax. Desəm mayası orada qurulur da bu köpəklərin. Zaten polislərin hamısını qınamıram. Bu polislərin mayası orada qurulur. Danışacağım hamısından danışacağım. O Akademiyadan məlumatlar var. Polis Akademiyasından. Sonra məlumatda elə bir şey, məxfi şey yaradıblar ki, polis akademiyasında. İnanırsınızmı? Ay, mənə məlumatlar gəlib, elə yalvarırlar ki, birdən məxfiçiliyimizi qorumazsan, nə bilim, nə inəməzsən, nə varmazsan, o qədər dəhşətli. Ümumiyyəcə, polis sistemindən mənə çox məlumat gəlib. Əvvəlcə, 40-a yaxın mövzuluq, yayımlıq material gəlib. İndi içindən seçim eləyəcəm, sağdan soldan sabah, gün orta yayımları, 6 bazar günü yayımlara, gün orta yayımlarına çıxanda ancaq polislərdən danışacağım. Çünki o mövzuları bitirməliyəm, qutarmalıyəm o mövzuları. Söz yox, bir ikisini də üstündə dəqiqləşdirmə aparıram. Keçmiş, yəqin ki, bu məlumatı göndər, həm akademiyadan göndəriblər, həm də keçmiş Daxili İşlər Nazirliyinin vəzifəli şəxsləri olmalıdır. Çünki baxıram da adamın atdığı məlumatlar hamısı polis orqanlarındandır. Deməli, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, artıq 1500-ə yaxın izləyicilərimiz var. Yenə deyirəm, qardaşlar. O dünya çəkin var. Gültəkin var, Gültəkin. O şey, Gültəkin. Milli Şuradakı Gültəkin var. Gültəkin. Həmən o Gültəkin, Hacı Bəyli, gördünüz, mən dünən qınadım onu biraz. Siyasi məsələyə görə yox, futbol məsələsinə görə qınadım. Deyir ki, mən həmişə Almaniyaya baxırdım da. Bu dəfə Messi ayaqda da, Argentinada gəldi, çıxdı bura, dünya çempionatı. Mən daha baxacaqam Argentinaya. Gültəkin, salmağın xeyir Gültəkin, gördün? Səhəri Ərəbistan 2-1 qoydu Argentinaya, bu da sənin Messin, Messiymiş. Açı futbol komanda oyunudur. Ay, nə biləm, orada Messi var imiş, Messinin, nə biləm, buynuzları yekəymiş, o yaxşı futbol oynayırmış. Belə şeylərin boş verin, o komanda oyunudur, bilmək olmaz. O ki, Almaniya azar keçdi elə. Uduzsa Almaniya, inşallah uduzmaz. Uduzsa da başqa birinə azar keçdi edərsən. Dayanmadana, qardaş, mən burada belə ara söhbətlər eləyirəm. Yəni, sağdan, soldan biraz söhbət eləyirəm ki, siz paylaşasınız. Yəni, mən məlumat çatdıranda biləm ki, siz belə baxacaqsınız. O paylaşanı paylaşırsan, yayımdan çıxsan, sağa, sola. Görün, WhatsApp-da kim var? Messenger-də bu dostlara, nə biləm, orada bu dostlara. Belə atacaqsa, yəni, ayrılmaq olmur xəbərləri efirə biləndə. Mən sağdan soldan belə gəlişi gözəl söhbət edirəm ki, sizlər, dəyərlən vətənlərim, paylaşasınız yayımımızı, auditoriyamızı geniş eləyəsiniz. Bugün 4 dənə dəhşətli hələ xəbərim var yuxarıdan gələn.
Biri Devlet Təhlükəsizlik Xidmətinin yuxarısından gəlib, biri Prezident aparatından gəlibdir yuxarıdan. Yəni 4 dənə vacib xəbərim var. Dedim də, yapın 30 illiyi İlham Əliyevin İrana getirməsi, bundan başqa nə idi məsələ? Deməli, bundan başqa nə idi, nədən dar? Hə, bu İlham Əliyev, dəyərlən vətənlərim, Sahil Babayevin tutulması, Fərhad Əhmədovun tutulması, 4 dənə vacib böyük məsələdən danışacağım. Hələ dalı davalı da danışacağım. Sadəcə sizlər gözləyirəm ki, sizlər dayanmadan yayımı bəyənə paylaşasınız. Vallahi o futboldan bizə işinə verməyəcək. Məndə vaxt var idi. Qoyma gəldi hələ hərbi də orada bura. Dünya çempionatına bax, ona bax. Vallahi ana bacı. Ana bacını donbaldırlar ha. Səncini donbaldırmırlar. Nə olsun? Vallahi sabah səncinə donbaldacaqlar. Bu gün hələ o qabağa düşübdü. O qoyun var, o qoyun. Gedir, qoyun daldan bir-bir ayağına qarmaqdan belə əl atıb ayağından tuturlar. Qoyun, qoyun. Bax indi ola bilər sənin ayağın keçmir də əlinə hələ. Səninki də keçəcək. Valla, billa. Belə şeylərin başını buraxın. Biri telefon paylayacağım deyir, minlərlə, on minlərlə adam düşür. Bir fişəng atacaqlar, saxta zəfər bayramı üçün on minlərlə adam tökür. Ən əblim o şey gəlir, o damla gəlir, damızdırır, 10 millərlə adam tökülür. Valla belə şeylərdən sizə xeyri yoxdur ki, bayram nurlu səviyyəsinə düşmüsün. Yəni, xalqın çoxusu bayram nurlu səviyyəsinə salıb. O, Tvonordu nədir, Tvonirdi nədir, nə zibildi, Türkiyədə bir açıqlı şey var, oxuyur. Mən dedim mi, bax, dünən dedim mi ki, bunun da onun adını yazın da zəhmət olmasa. O oxuyur. Onu yazın ora adını. Tuvitinəm tınənin nə şeydir. Nəysə. Deməli deyiləmədim. Mən dünən dedimmi ki, bunun dalında Erdoğan durubdu. Bunun dalında Türkiyə hökuməti durubdu. Bunun dalında bunu planlı sürətdə belə adamı salıblar ortaya. Çünki Türk, Oğuz soyundan gələn xalqı gör nə meymun gününə qoyublar. Meymun gününə. O gün baxıram, bugün baxıram ona. Bu nə? Trovlu. Trovlu. Belə-belə deyə-eləyə. Baxıram buna, qardaş. Mən istəyirsəmə diqqətimi çəkir axı. Mənim, o da mənim soyum kökümdür. Xalqı meymun gününə qoyublar axı. Baxdım ki, bütün, inanın Allah, Show TV, nə bilim, o TRT-dən belə, bütün Erdoğanın kanalları, orada da çox Erdoğanın kanallardır. Bütün Erdoğanın kanalları bunu yayır, kütü var, bellədi, xalqın içinə düşdü, belə, baba, dəyişət. Özünə sual verir diktor, ki, bu nə deyirsən də burada? Deyir, vallahi özüm də başa düşmürəm nə deyirəm. Görə də, belə-belə eləyəndə, elə bir ki, İlham Əliyev televiziyalar deyə, yəni Türkçə, belə-belə eləyirsə, niyə orta barmağa göstər, belə-belə elə, buna da oynayanlar olacaq, vallahi. Nə gündədir bu? Mən dedim ki, bu Erdoğan siyasəti da gəldi bir tərəf ərəb, bir tərəfi yahudi. Gör nə günə qoymuşam bu türkləri. İndi bizimki də gəlibdi bir də Dəclə Farad çayının qırağından gələn siqan. Deyirə nə günə qoymuşam, nə günə qoymuşam. Sizlərdən xayiş edirəm ki, çox önəmli xəbərlərim var, çox önəmli məlumatlar var. Mən indi müəyyən dərəcədə bəziləri pazlayacağım, indi pazlayacağım, xəbərləri verənə kimi bəzilərini pazlamalıyam da burada. Pazlama prosesi getməlidir. Cökə pazı. Ona qədər siz bir balaca yayımı bəyənin də, bir balaca yox, maksimum dərəcədə bəyənin, paylaşın, auditoriyamızı genişləndirin. Keçək xəbərlərimizə, yəni sensasiyal xəbərlərə yox, pazdanası adamlara keçək, pazdanası adamlara. Hə, deyələ mətənəl, keçək pazdanası adamlara. Bu sensasiyalı bu xəbəri verim hələ sizə. Deməli, bu dəqiqələrdə İrəvanda möhkəm Rusiya əleyhinə miting gedir. İrəvanda, çox güman ki, Putin gəlib, bir bilmirəm. Nə hər halda atacaq. Bu, bura yazımdır. Bax gör, İrəvana Putin gəlib, bir. Yoxsa hələ gələcəkmi? Mənə xəbər ver onu. Ona görə ola bilər də miting. Yəni, İrəvan var. Paşinyan taktikadır da başda nəyə var. Paşinyandan Putin nə salmaq istəyir? Paşinyandan Putin nə salmaq istəyən kimi? Paşinyan sırasına qayrıq, xalqı tökür meydana. Deyirə, bir sənə var, məni yiyərlər. Dəlisən nə sən, ağlın özünü idarə eləyirmi? Və salam, gör nə gözəl taktikadır.
Değerlendirelim 48 saat ərzində Kiyevi alarak 48 saat ərzində Kiyevi alacağıq deyən Rusiya qüvvələri Kırım'da məyus oldular. Kırım boşalır. Ay qardaş, Kırım boşalır. Bugün 8 kolon ey avtobusları 150-100 avtobus 8 kolon Kırım'ı tərk eləyib. 8 kolon. Artık Kırım boşaldılır. Eşk olsun. Bu dəqiqələrdə Türk ordusu Suriye PKK terrorçularını artilleriyle zərbələrə endirir. Mən dedim də Suriye, İran dəstəkçiləri, Rusiya dəstəkli qüvvələr var. Hətta Erdoğan maraqları artıq Putin'in maraqlarına toqquşdu. Mən demişdim də nə zamansa Erdoğan Putin'in üstünü dizəcək. Türkiyədə şirkətlər görürsünüz NATO'na qarşı sanksiya verir. NATO terror ölkəsi kimi tanıyır. NATO hər nə varsa Erdoğan başda səs verir. O qaldı ki, o Finlandiya ilə İsveçin NATO üzü olması. Bu da belə bir moment. Hamısı yavaş-yavaş istənilən tempdən Rusiyanı məhv eləyirlər. Birdən-birə müəyyən dərəcədə kozur vermək istəmirlər əllərinə. O deyil, Amerika ilə razılığı biraz geyişdir, qəbul eləyəcək. Zaten bu saat Finlandiyanın, İsveçin, Ukraynanın bu dəqiqə NATO'ya girməsi heç Amerika'ya da sərf eləmir. Amma gələcəyə NATO'nun genişlənməsi ola bilər. Ukrayna ordusu qırmızı təyyarələri Kırım'a hücum etdi. Kırım'da şov göstərir Ukrayna qırmızı təyyarələri. Kırım'da şov göstərir. Türkiyə silahlı qüvvələri tank və digər vasitələrlə Suriye torpaqlarına artık daxil oldu. İranın bugün yenə ikinci ən böyük generalı öldürüldü. Sepahin ikinci korps komandiri General Hüseyin Bahrat Nəsir Lahicanlı öldürülübdü. Bu yaraşıqlı general öldürülübdü değerli vətənlərim, değerli soydaşlarım. Ey Eşad bəy. Aydın, haber ne oldu? Yayımdaydım, heç nə? Yayım görsənmir, ona göre yırtın. Yayım görsənmir? Haksızlığa susmada yoktur canlı yayım, görsənmir, oldu yaxşı. 2200 adam bakır. Yani 2000. Bax qadan abi, bax tap bax. Bir de başımız artır. Ha deyələmədən dərs soydaşlar. Nə bacarırsınız bu gün başımız artırın. Oradan da gözəl məlumatlarla ürəyinizcə olacaq. Ürəyinizcə olacaq. Kişi, yiyib bitirmiş ya bu köpək uşağına. Ürəyinizcə olacaq hər şey. Bir nəsə. Deməli bəzi adamlar deyir, ay yəqin millət yığışıbdı. Yəqin millət yığıb. Fikir ver ha. İrana baxanda bəzi adamlar necə düşünür? Bəzi adam. Yəqin millət. Bak biz qoyun yumuşuq. Bunlar qalxdı. Ki, onları qaldıran var. İsrail, Amerika, İngilizlər qaldırıb onlar. Birincisi. İkincisi. Daş atırlar. Bak daş atırlar. Bak nə olsun? Fələstin 36 ildir, 40 ildə daş atır. Nə olsun ki? Dalda silah atanı, raket atanı görmürsünüz mü? Baba, generalı maşından tulladılar, dövdülər, öldürdülər. Gündə bir generalı öldürürlər, gündə bir pat. Elə olmur, kişi. Nə qədər silahlı qruplar var, nə qədər silahlı mücadilə eləyən var, nə qədər silah paylanıb İranda, heç bilirsiniz mi? Artıq dal inqilab, dekabra, yanvara İran ucaya çevriliş olmalıdır. Dekabra, yanvara, indi biraz qıracaqlar, biraz qırırlar, baxırıb, görürük, Facebook'da da, orada da, burada da. İndi biraz qıracaqlar. Görəcəklər, bu qırılmaqdan da alınmır ki, silahlı mücadiləyə keçdi. Çoxsu da silah atır, orada obsi ölmək istəmir. Görürsün, sepaha qabağa veriblər. Görürsün, nə vəziyyətsə Rusiyadan amon alırlar. Rusiyadan xüsusi o, necə deyəli, o bölmələr var, onları gətirirlər. Hələ xaricdən də gətirirlər. Amma buna bax, gəbərdilib oğraş köpəyi oğlu. Bax, gəbərdilib. Görürsünüz? Deməli, Kırım'da insanların təxliyəsi başladı. 4 kolon 1, 4 də 1, 8 kolon Kırım'ı tərk elədi. Gözəl. Burada Kinburn artık azad edilməsi gedir. Çox gözəl strateji əhəmiyyətli yerdir. Ukrayna əsgərləri düşmənin komanda məntəqələrini, yanacaq sürücü materialları ambarlarını, elektron döyüş məntəqələrini və digər darmadağın elədi. Türkiyə dəniz qüvvələri yeni müasir hərbi frikateynlə gücləndirildi. Bir frikateyn buraxdılar. Qətərdə keçirilən dünya çempionatı maçının baş tutduğu stadionda gizli şəkildə pivə satışı həyata keçirilir. Britaniya Brimstone raketlərinin təkmilləşdirilmiş versiyasını artıq Ukraynaya təhvil verir. Güdümlü raketlərdir. Buraxırsan, kompüterdə qavağında özü gedib tutur. Sən daha onu nişan almağa ehtiyacı yoxdur. Zelenski bütün pulunu Ukrayna silahlı qüvvələrinə verən təqaüdçü
xidmətlərə görə orden ilə təltif edildi. 83 yaşlı təqaüdçü. Yəni 400 min qrivin pulunu veribdi. Yəni artıq bütün pulu. Bir də biz bu barədə sizə bir şey deyim də gəlin. Bu təqaüd demiş. Birazdan bu söhbətə keçməliyəm. Qısaca belə danışacağam. Əzəmədən bax təsəvvür eləyin ki, Götürə İbrahim Tatlısəz. Mən çox sevdiyim müğənnidir. Amma qoymadığı adam qalmadı. Qaldısa da harda öndə gedənlər var. Ürək istəyənə qoya bildi. Nə qoya bildi? Şillə qoya bildi deyək də belə mədəni çıxsın. Ay qardaş. Almaniyanın harasına baxsan, tatlı səs dönərxana, tatlı səs nə bilim nə, hamısı tatlı hamburgun yarısını alıb. Milyarderdir. İbrahim Tatlısəz. Mən də ən çox sevdiyim müğənnidir, sözüm də ondadır. Və bir ani moment düşünün. Almaniyada, Avropada, demokratik ölkələrdə, sivil ölkələrdə, yəni xristiyan ölkələrində, belə deyək, hər şey adınla çağıraq, xristiyan ölkələrində və ateist ölkələrində İnsanlar öləndə nəinki bankda əmlakını, nəinki yaxtasını, nəinki nələrini, qızı, hətta evini də öz oğluna, qızına, nəvəsinə yox, devlətə bağışda bulunur. Yəni devlətə, xeyriyyəçilik məqsədindən devlətə verir. Düzdürmü? Düzdür. Burada çox yerdə görə bilərsə Almaniyada adını yazın məsələn, ta ki, Josep nə bilim nə, evdir, Josepin olubdur bu ev, indi burada uşaq bağçasıdır. Buradan həm hədiyə eləyib. Çox belə şeylər görə bilərsiniz. Əzizim vətənlər, dəyərli soydaşlar, bir dənə müsəlman ölkəsində, və yaxud müsəlman olmasın, müsəlmanı qoyun qırağa, AJ, GIJ, SSR, yəni indiki postsovet məkanında belə şeyə rast olursunuzmu? Görürsünüz mü? Söhbət müsəlmançılıqdan da getmir. Görürsünüz, mən dedim Ukrayna olsun, Belarusiya olsun, Ermənistan olsun. Belə, bunlarda da belə şey yoxdur. Düzdür, kim Kardashian nə qarır, nə inir, arxasını nə inir, verir, nəsə verir. Amma bu başqa şeydir, Kim Kardashian villasını durub, ərinə, balasına yox gətirib, Ermənistana verəsi deyir ki. Qardaş, indi bir düşünün də. Düşünün, gəlin, elə İbrahim Tatlısəzi götürək. Gəlin, İbrahim Tatlısəzi götürək. İbrahim Tatlısəzin nəm neçə arvadı olub, yadımdan da çıxır sayı hesabı. Nə olub, kişidir, cavanlıq eləyib, yaxşı eləyib. İndi gəlin baxaq buna. Bunun sərbətləri var. Bunun hanı cici oğlanları, istər Əmrah olsun, Masum Qırmızı Gül olsun, Qara Gül olsun, öbürü Gül olsun. Ay qardaş, bax, indi bir nənə sizə bir şey deyim də. İbrahim Tatlısəz, Tatlısəz. Əgər Tatlısəz, məsələn, ya Tatlısəz kimi Azərbaycanda başqa, Azərbaycan qırağa qoyun, Azərbaycan ümumiyyətcə bu yer-yer planetinə ləkə gətirən bir hakimiyyət, ləkə gətirən bir hala çevirib devləti də. Bunu başa düşdük. İbrahim Tatlısəz məsələn, indi öz sərvətini Türkiyə devlətinə versəydi, nə olardı sizcə? Nə olardı? Əsrlər boyu nə qədər İbrahim Tatlısəzin o məlahətli şarkıları dinlənilirdisə də, nə qədər sevilirdisə də, o sərvətinin kasıblara, yetimlər evinə verməsi o sənəti qədər özünə şan şöhrət gətirəcəkdi. Bütün dünya, yəni Türk xalqları, Türkiyə rəhmət diləyəcəkdi və s. Yəni, sərvəti kimə saxlayacaqsan İbrahim Tatlısəz. Məsələn deyirəm, söhbət İbrahimdən getmir. Bizdə də o sürtkülərdən var. Zatən bizdə bilirsiniz ki, çıxıb kimsə desə ki, məsələn, Şəbinən Tozlu desə ki, mən sərvətimi verirəm hansısa uşaq evinə. Mehriban onu qıyma-qıyma doğruyar. Mehriban onun mamışından katilet pişirib İlham Əliyevə yedirər. Yəni, mümkün deyil bu. Azərbaycana belə şey dilə gətmək olar. Qudurmusan əsələn. Heydər Əli fondu dura-dura. Paşa Holding dura-dura. İndi birəzən Fərhadın başına oynaşdılar. Necə Fərhadın, Sahil Babayın başına oynaşdılar Bandadelin 6-cı mərtəbəsində. Detixan 6-cı mərtəbəsində. İndi mən sizə deyəcəm onu. İndi mən sensasiyalı xəbər verəcəm. Bizdə ümumiyyətcə mümkündür belə şey, amma Türkiyədə nə olardı? Əcəba, nə tər olur elə qardaş, ən çox milyonçular müsəlman ölkəsində, düzdürmü? Ən çox dünyada 60-70% milyarderlər, milyonçular müsəlman ölkəsindədir. Necə olur elə müsəlman ölkəsində, ölkələrində, eləcə də postsovet məkanında, bircə nəfər sərvətini ölür də ucaq ölür. Oğlunun da evi var, maşını var, işi var, sərvətini devlətə vermir,
getirir, oğluna verir. Müslüman ölkələrində. Ama Hristiyan ölkələrində, ateist ölkələrində hamısı devlətə verir. Necə olur elə? Ha, necə olur da? Ha, mən bax, mən Qabil Türk oğlu. Mən, qardaşlar, mənim oğlumun maşını var, evi var. Düzdür mü? Maşını var, evi var. Öz zəhmətinlə əldə eləyibdir. İndi mənim də bir evim varsa, verim ona ha. Maşınım varsa verim ona. O da satsın, o da yitsin. Zəhmətsiz gələndir. Qumara mı, ora mı, bura mı? Yollansın ha. Hər kəs zəhmətinlə ucalmalı. Zəhmətinlə ucalmalı. Və salam, bunun bir yolu var. Ona görə qardaşlar, bu yol yaxşı yol deyil. Bu, deyəcəz ki, bu kitabımız Quran-ı Kerim düz yazıb da, amma insanlar pisdir. Yox, qardaşım, yox, qardaşım. Mən o Quran-ı Kerimi oxuyanda anlamıram, çox da, hamı anlamır da ki, gələk bir hoca otura, Türkiyədə var, bir hoca otura, anlata. Düzdür, Çinin üzü qarı olmasın, bu daha doğrusu olsun. Və Yaponiya, Çinin müasir texnologiyaları, nəinki bizim kitabın, bizim dinin, o biri dinlərində biraz şübhə altına alınan ayələri olmasın, həm şübhə altına alınan hissələri olmasını dilə gətirdi. Onlar da deyir Allah göndərib, amma ortada baxırsan ki, Allah göndərib, burada deyirlər ki, məsələn, çox şey var orada ki, indiki müasir texnologiya ilə düz gəlmir. Ona görə də insanları çipləşdirmək istəyirlər, din insanları kontrolda saxlamaq üçün. Lazım olan da idarəçiliyi, hakimiyyəti kontrolda saxlamaq üçün bir vasitəyir. Deyiləmədim, İranda bugün, baba sizə deyirəm, ay qardaşlar, ay əzizlərim, ay canlarım, ciyərlərim. Yadınızdadır və biz Sistani İraqın ən böyük lideridir. Dini lider. Dünyada ümumiyyətlə ən böyük dini lider kimdir? Sistanidir. İkinci yerdə Hamneyi hesab olunur. Sistaninin qrupları da deyək, aşirətləri iki yerə bölünüb bir-birinin məscidlərini yandırmadılar mı? Bir neçə ay bundan qabaq. Hani bu məscid Allahın evi idi, Sistaninin yox. Nə oldu? Deyək ki, İraq bizdən uzaqdadır. İraqı gözümüz yaxşı görmür. Lupa ilə də baxanda yaxşı seçəmirik. Gəlin İrana baxaq. İranda bugün eşidirik ki, bütün məscidləri yandırırlar. Mollaların papağını vırıb götürüb baş edib içinə sıçıb qoyurlar ora. Bugün insanlar edir bunu. Bunu etsə 100 adam, 1000 adam, 1 milyon adam deyərsiz ki, bu terrorçudur. Deyərsiz ki, bu xaricdən nə bilim, nə düz xaricdən də təsirlər var. Baxırlar xaricdən nə təsir, elə ən böyük təsir nədir? Baxırlar internet təsirdə, Almanya necə yaşayır, Amerika necə yaşayır, bir də İrana baxırlar. Yaşayışına yox, hələ bir onların Gestapo rejiminə, nə belə gəz, buranı bağla, oranı bağla, pulu olan siğələsin, pulu olmayan getsin qokli döysünə, belə şey olur qardaş. Nəsə, nə qədər pis rejim olsa da, Əliyev rejimindən 10 dəfə yaxşı olduğunu mən açıq deyə bilərəm. Yəni, Almanya Əliyev rejimindən 1 milyon dəfə yaxşıdır. Amma İran nə qədər pis rejim olsa da, bizdən yaxşıdır. Keçək, dəyələməli, 3000-ə çatırıq, Allah sizi var eləsin, birazdan sensasiya gələcək. Baxın, məscidləri niyə yandırırlar İranda? Hani biz İran deyəndə, ay da, bunlar dinçidirlər, ay da, bunlar nə molladırlar, ay da, bunlar... Baxın, bugün milyonlarla adam, bax, Farsın da yarıdan çoxu, Türkün də yarısı, Təbəllucun da, Kürdün də, Ərəbin də, hamısı çıxıb ora, məscid yandırır. Hamısı da müsəlmandır. Hamısı məscidləri yandırır. Niyə yandırır? Ha? Ha? Deməli, insan şuuru, düşüncəsi bunu qavrayıb ki, bu İranda bu dini siyasətə alət eləyib, bunları qıtır, doğrayıb haqlarını əlindən alırlar. Düzdür mü? Düzdür. Din siyasətə alət olur. İkinci, bunlar bu insanlar, o məscidi yandıranlar, bax, Qabil deyənə gəlib. Yəni, Qabil deyənə yox, məndən də qalq deyən adamlar olub bu, nəysə. O məscidlərdənsə bizə demokratiya lazımdır. O İslam dinindən də, Xristiyandan da, o birisindən də bizə birinci demokratiya lazımdır. Azad söz demək hüququmuz olsun. Sərbəst, necə deyim, qanunlar, ədalətli məhkəmələr, müstəqil məhkəmələr lazımdır. Düzdür mü? Düzdür. Bax, bu olmayandan sonra o məscid ancaq bizi kölələşdirmək üçün. O məscid ancaq bizi kölələşdirmək üçün. Mən bugün qızımı zorlayırlar, çıxıb efirdə deyəmirəm qızımı zorlayırlar, məsələn. Mən bugün
Yoldaşını zorlayırlar çıkıp diyen mi refirde siyasa sözünü diyen mi? Acından ölür balası hastalıktan çıkıp diyen mi hastalıktan? Ağa bu prezidentin vəzifə borcu odur ki, xalqın sosial problemlerinin olmasın da, problemler olmasın diye. Prezidentin vəzifə borcudur. Vəzifə borcuna niye? Düzgün yanaşmır bu sürtü yolu sürtü. Ona göre deyirəm, ay kardeşler, bir məscid kalmıyor, bir İranda hamısını yandırıblar. Bize məscid yok, məscid lazımdır. Ama birinci demokratiya lazım. Bak sabah ben prezident olsam, ne kadar istedim, kim istedim məsciddə tikəcək, hələ devlet dəstəyi de olacaq, kilisədə tikəcək, problem yok. İnançsız insan atom bombasıdır, mən başa düşürəm. Ama demokratiya, azadlık, özgüven olmasa din ancak sizin başınıza kapat salmak için köleleştirmekten başka bir şey değil. Keçdik. İndi değerli vətənim bir neçə dəqiqə pazdanası adamları pazlayayım. Daha sonra sensasiyalı xəbərlərimi verim, icazə verim. Ağırda da videolar göstereceğim bu İrandan, Ukraynadan və s. beylarda. Getdik. Vaxtı çox uzatmayaq. Allah deyir sizdən hərəkət, məndən bərəkət. Allah'ın kölgəsi altında da qabil deyir ki, siz hərəkət edin, auditoriyamızı genişləndirin, məndə də həvəs olsun. Axı Mehriban Əliyeva elektriki kimdən alır? Vay, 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 vay. Mehriban Əliyeva elektrik alır Vardanyandan, Lukashenko'dan, Sarkozy'dən, Netanyahu'dan. Ey kardeş, mən sizdən alıram. İlham Əliyeva hardan alır şeyi? Elektriki kimdən alır? Mehmet Topal'ın davamçılarından, evvel Mehmet Topal'dan. Yani ben sizden alırım elektrik. Ona göre sizin bağışlarınız mene ruh verir, mene güc verir. Ben gücümü sizden alırım. Bu İlham Hüseyin neyse gözüme bir xat cephesinde bir İlham Hüseyin var o hemşe tribunada danışan. Düzdür onu çoxdandan çox istedim. Mən çox zekalı, çox savadlı, çox aratırdı, intellektual seviyyəsi yüksək adamdı. Yine deyim, yapda belələri olmaz. O xalq cəbhəsinin ər tört töküntüsü var, ər o savadsızı, ya, o yapın ən savadlı adamı deyilə bilincə, ondan da üstün. Deməli, yenə İlham Hüseyin'in bir şey yazısı qabağıma çıxdı, o İlham Hüseyin'in yazısını çatdırım, yəni İlham Hüseyin 1 metr 20 santı boyu olsa da, yox 1 metr 20 deyil, 1 metr 20 santından biraz artıq. Demə boyu olsa da belə gözəl bir yazı paylaşır. Deyir ki, İlham Əliyev neçə vaxtdır? Deməli, neyiniyir? Qənayət, kəmər sıxma politikası yürüdür. Yəni, neçə yüz min pensiyaları dayandırır, nə bilim, neyiniyir, nə qayırır, özünü dağa daşa sürtür, dağıdır, özünü divarara, başını divarara döyür. Amma deyir, yaxşı bir yol deyim, elə eləsin İlham Əliyev. Bu 50'den çok arvadının başını tutan partiyalar var ya, 50'den çok kızının, arvadının, anasının, bayısının başını tutan, ölüsünü söydürenler var ya, 50'den çok partiya. Buradan kimi çıkıram? Bir de xalq cəbhəsini, müsavat biraz, yaxşı adamlar çoxdur partiyada, bir de ADR'e çıkıram da, kalan adam. Var ya, hemen bu partiyalarda olanlar bu partiyalardan başka, o kalan partiyalar var ya, o 50'den çok partiya. Deyir onları birleştir yapa. Ayrıca təbliğatına pul ayırırsan, ayrıca cib paket ayırırsan. Birleştir yapa, paçevnik svark elə yapa kutarsın deyilsin de. Bir yolluq memorandum imzalasınlar yapa birleştirler. O zaman bütün xalq onların necə vali kəsikisi olduğunu bilir. Havayı niye özünüzü biabr edirsiniz? İlham Hüseyin gözəl deyib. Değerli vətənlərim, değerli soydaşlarım, bu yenə də qabağıma çıxır, bu yenə də bunun var yoxunu qoyacağım ortaya. Neysə, keçək bu tərəfə. Artık Ukrayna, değerli vətənlərim, deməli Ukrayna, deməli armiyası 7 kolon, 8-ci kolon Kırımdan çıxdı. Artık bu xəbərlər var əlimizdə, rəsmi xəbərlərdir. Keçək bu bir xəbərlərə. Ötən gün ərzində benzin tökən qazi özünü yandırdı, yadızdadır mı? Allah Allah Allah. Bay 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 bay. Tez bazar 2 dəqiqənin içində qazi birdən yandırıb özünü, ölüb eləyə. Hə, indidən hakimiyyət kanalları bastı, pompaladı ki, bax, qazinin psixoloji durumu pis imiş. Ay qardaş, gəlin bu qazinin danışığına baxaq. Görək bunun psixoloji durumunda bir problem var mı? Bunun psixoloji durumu pis deyil, Leyla'nın psixoloji durumu pisdir.
bu rejimin psixoloji durumu pisdir. Mehriban'ın psixoloji durumu pisdir. Gəlin baxa. Özünü yandıran qazi şükür Allah'a ölmədi. Baxın, indidən görün nəyədir. Çörək puluna görə, haqlarının tapdalandığına görə qazi özünü yandırıb. Gəlin baxa. Ay qazilər, baş uza dönüm sizi. Yandırmamışdan bir kamerada çəkin 3-4 dəfə. Sağlam danışın. Gözəl gözəl bilir. Hamısının intellektual səviyyəli, savadlı adamlarsınız. Özünü, vətənini sevən, millətini sevən adamlarsınız. Çıxın, danışın. Sabah İlham Əliyev sizi intihar eləyəndən sonra, İlham Əliyev deyəndə ki, bunların psixoloji durumu pisdir. Çıxardaq, qoyaq, gəl, şərəfsiz oğlu, şərəfsiz. Sənin nəslində heç belə sağlam psixoloji durumu olan adam yoxdur. Nə danışırsan sən? Gəlin, baxaq. Artıq 3000 olduq, bir az da çabalayın, bir az da çabalayın. Hərə çapına uyğun, şərəfinə, ləyaqətinə, gücünə, çapına, vesinə uyğun bura adam gətsin. Ən azı bir adam gətirməlisən qutardıcı. Atatın yanına bağlasan həm rəngi olmasa da həm xasiyyət olar. Az TV-yə baxan, TikTok-a baxan bayram nurlu olacaq. Nə olacaq? Qabilə baxan isə canavar olacaq. Baxın, qazi. Allah şəfa versin. Cavit Yansın oğlu. Allah şəfa versin. Mən də canımdan bezmişəm, ev yox, eşi yox, onsuz da ailəm dağılır. Sizin neçinci qrup qazisiz? Yox, mən iştirakçıyam. Bütün vətənin müharibə iştirakçıyam, veteransız. Bir müraciət eləmişdim bir rayonda. Sizi ev növbəsinə götürüblər? Heç bir şey deyil, əlil olsa, qazi olsa səni götürərəm. Yəni, sənin belə evin olmamağı problemdir. Siz icra hakimiyyətin qəbulunuz olmuşsunuz? Olmuşam, 500 manat pul ayrılıb deyə sənə. 500 manata deyirəm, nə tikməyələr, tualetmi, ayaq yolumu, nə bilim, nə tikməyələr, hamamı, tikməyələr nəsə? Siz intihar edəcəyiniz barədə ona bir söz demişdinizmi ki, evdə gəlməyəm? Mən onu demişdim, mən bir dənə başımı soğacaq evim oraydım, mən müharibəyə getməsəydim belə, mən ömrüm təşkilə mənimi söndürə bilərdim. Qısa qapanmadan olub və deyirəm, 1900-ci ilin evidir. Onun sığortası olsun, sığorta orada nə gəzir? 1900-ci ilin evində. Onun sığorta eləməyə nə qədər pul lazım, ona vaxt başlayır. Dəyələmədən görürsünüz, qazi qalıb çöldə İlham Əliyevin vəzifə borcudur. Bax, bilin, ha, bilməyənlər. Bunu çəkəsin, TikToklarda da paylaşın. Bu şərəfsiz, dəyyus, soyu soyumuzdan olmayan İlham Əliyevin, trilyonları talayan İlham Əliyevin, dədəli balalı, qan yolundan gələn İlham Əliyevin vəzifə borcudur. Xalqın hamısı evlə təmin olmalıdır. Evi olmayan insan kirədə qalsa belə kirə pulunu devlət qarşılamalıdır. Bu şərəfsiz İlham Əliyev vəzifə borcunu yerinə yetirmir. Bu bəndini də yerinə yetirmir. Keçək dəyərlən vətənlərim, dəyərli soydaşlarım, keçək başqa xəbərlərimizə, deməli, xəbərlərə keçək tez-tez üzrə. Ay, burada bir gəlmişdi. Gəlin baxaq, kişi oğlu kişidir, kişi kimi də düz deyir. Gəlin baxaq da, bir dənə Əli Kərimli bir dənə söhbətinə baxaq. Bir dəqiqəlik, dalınla bir dəqiqəlik arvadı fahişənin söhbətinə baxaq. Qızı fahişənin söhbətinə baxaq. Baxaq mı? Baxaq. Bir dəqiqəlik hərəsi. Baxaq. Qeydiyyatı olmayan partiyalar fəaliyyət göstərə bilməz. Xeyr olsun. Niyə? Niyə olmaz? Niyə bunu sən qadağa çərçivəsində salırsan? Yaxşı, mənim tutaq ki, misal üçün deyirəm də. İndi hansısa bir A partiyasının, B partiyasının 5000 nəfər döyülür. 4800 nəfərdir. Bu işləməli 2-5 minə çatsın da. Bəli. Niyə bunu qadağan edirsən? Bəli. Mən deyir ki, mən qadağan edəndən sonra sən daha danışamarsan bu barədə. Yaxşı, bu 4500 adam çalışır ki, 5000-ə çatdırsın üzvlərinin sayı. Necə çalışır? Sən bunu artıq bərbaşdan qadağan edirsən. Yəni, bu layihənin heç bir üzə çıxan yeri yoxdur. Kim bu layihəni dəstəkləyəcəksə, bilin ki, birbaşa hökumətin təlimatı ilə işləyir. Fərqi yoxdur, müxalifət adı altında fəaliyyət göstərir, jurnalist, ekspert adı altında fəaliyyət göstərir. Bu layihə mürtəcidir, Azərbaycanı geriyə dartmaqdır, tək partiyalı sistem yaratmaqdır. Və yəqin ki, biz Azərbaycan cəmiyyətinin bircə fərqləri ilə bu layihənin bu şəkildə qəbuluna və tətbiqinə mani ola biləcəyik.
Qeydiyyatı olmayan fayda. Dəyələmədim. İndi isə arvadı qızı qəhbəni göstərirəm, fahişəni göstərirəm. Bu yaxşıydı. Bu qəhrəman Əli Kərimli. Keçə indi başqasına. Baxın. Əli Heyvanov. Onlarla yenə müttəfiq olacaqsınız mı? Biz heç kəsinə müttəfiqliyimizi kəsmirik. Əksinə bu gün hər kəsi çağırıram ki, yenidən bir masa əsəm. Arvadının qızının başını tutur. Deyir ki, mənlə müttəfiq ol, sən də arvadının qızının başını tut. Birləşək dövlətçiliyimizin yanında olaq. İlham Əliyev dəstək olaq ki, o bu işi axıracaq. Hər kəs yəni kimə nəzərə tutursa. Bütün müxalif partiyaları. Bütün müxalif partiyaları. Mən təklif eləyərdim. Onların hərəsinin öz planı var. Ancaq biz bugün hər ay, şey... Qərbi Azərbaycanlılar. Mənim də düz də çoxdan köçsən də bizim çoxumuz oralıyıq. Belə anasının, arvadının, qızının, nə bilim, nəyinin başını tutana inanmayın. Belə uğraşa inanmayın. Qərbi Azərbaycanlılar. Kim deyir bu aqsaqqaldı? Kim buna aqsaqqal deyirsə, onun ölüsünün coruna it bağlayayım mən. Buna baxın, bu nə danışır buna? Nə danışır bu? Peysər oğlu Peysər nə danışır bu? Gəl hələ bir axırına bax. Axırda adama gör nə də iynəni qoyur. Baxın. Hətta siyasi iddiaları bilə kənara qoymalıyıq. Azərbaycan çox ciddi bir məqamdadır. Bunu hər kəs yaxşı bilir. Sonra İlham Əliyevə qarşı fikirlər səsləndirdiniz. Sonra necə oldu fikriniz dəyişdi? Bilirsiniz, bu siyasətdir. Bu siyasətdir. İlham Əliyev dəyişdi, mənim də fikrim dəyişdi. İndi gəlin bu arvadı quşa cavab verim. Ay arvadı, ay anasının arvadının qızının başını tutan Əli İnsanov. Ay köpək, ay alçaq. Ay dəyyus, ay namussuz. Sən deyirsən ki, İlham dəyişdi, mənim də fikrim dəyişdi. Bu yenə 44 günlük savaşdan qabaq olsaydı düşünərdi, Əli İnsanov da ucu. Sən 44 günlük savaşdan bir il sonra ortaya çıxdın, bir il sonra. Biz sənə dəstək verdik, keçən il dəstək verirdik. Deyək ki, Əli İnsanov neydi? Keçən il bu vaxtı mən deyirdim ki, ay millət, gəlin dəyməyək, buna dəstək verək. Birliyin, bərabərliyin tərəfdardır. Deyir ki, İlham Əliyevin başın bədənin ağır edir, nələrsə danışır belə. Dəstək verək görək, nə edirlər? Dedim ki, may ayına kim dəstək verəcəm? Gördünüzmü, may ayıdır. Keçən bu vaxt dedim, may ayına kim dəstək verəcəm? May ayıda yox. Aprel ayının ikisində Nərciz Paşayeva ilə ciyər kebabı, Nərcizin ağ baldırlarına baxa-baxa ciyər kebabı yiyəndə mənə məlumat çatdı. Dəqiqləşdirdim. Və nəsil kök qoymadım. Mən adam eləmişdim. Mən də məhv elədim. İndi yenə də deyirəm. Yenə də deyirəm. O durub o mən ucaya kriminal polisəsində xəbər vermişəm. Federala mi? Hər yerə vermişəm xəbər. O Vorzakonların oturub duran var. O Norveçdə. İsa Sadıqov. Onun danını dağıdacaqlar. Orada oturub siyasi işlərlə yox. Ancaq avtoritetlərlə, Vorzakonlarla danışır. Nə bilim, nəsə hələ qabili də hədəliyir orada. Mən yenə də deyirəm, Əli İnsanova aqsaqqal deyən, onun partiyasında olanın, ona aqsaqqal deyənin, onun partiyasından ayrılmayanın varını, yoxunu, körpəsini, ölüsünü qabil sevənlər din eləsin. Qutardı get. Körpənizi, arvadınızı, qızınızı, ölünüzü əmizdirsin qabil sevənlər. Əgər siz kişisinizsə, söyüş götürən adam deyilsinizsə, mənə zəng eləyin. Haqlı bir dənə səbəb göstərə bilsəniz, mən sizdən üzr istəyəcəm. Məsələn, adam deyir, İlham nə şey dedi, İlham dəyişdi, mən də dəyişdim. 44 günlük savaşdan qabaq olsaydı, keçən il bu vaxtı, sən deyirdin, İlham Əli, başın bədənin ağırlığı eləyir, səni sökərəm. Keçən bu vaxtı elə deyirdin, 3 aydan da sonra Nərcizdən otdun, yedin, içdin. İlham 3 aya nətər dəyişdi. Torpaqları aldığını da verə-verə gəldiyi bir vaxtda, aldığını verə-verə də gəlirdi. Yadızadım, həmən ərəfələr ilə ərəfələr idi ki, xəritələr paylanırdı, ruslar əraziləri alırdı. Axırıncı 3 ay bundan qabaq Ağdamın kəndini aldılar. 2 kəndini keçirdilər o tərəfə. Belə bir vaxtda, 12 punkt, 10 maddələr də poxa döndü, ham İlhamın üzünə tüpürdü, artıq Qarabağ ermənilərdə olduq ortaya, hamı tərəfindən qəbul edildi. Qarabağa alınan ərazilər də İlham Əliyev Putin üçün alınıb, ora xalqı turist kimi 200 manata 2 saatlik baxmağa göndərirlər. Yəni, bunlar ortaya çıxanda artıq sən belə ərəfədə nə dəyişdi ki, İlham Əliyev? İlham Əliyev həbsliyə doğru dəyişdi. Nəysə, o partiyada olana peysər kimi baxın. Onun körpəsindən, kalyaskaya yatanından tutmuş,
Boeing'e, Azal'a, Türk Hava Yolları'na, Qatar'a minene kadar hamısının ağzına qabil sevenler versin. Bir yaxşı şey versin. Ona göre bundan kurtardı. Bu bir göt oğlu götdən danışayım. Dedesin görmək itəliyəsiniz. Çetdik şey. Baxın əzəm vətən. Ədliyyə Nazirindən intim görüntülər çıxdı. İndi birazdan ona çox toxunacağım. Buna bugün Ədliyyə Nazirin bayramı da axı. Bayramdır bugün. Bayram. İlham Əliyevin, xalası oğlunun, Fikrət Məmmədovun, Nazirinin bayramıdır. Bayramıdır. Buna baxın. Bir nənə siz buna baxın. Bax, o uğraşların ikisi də eyni tipdir baba. Sifətlərə baxın siz. Siz canın sifətlərə baxın. İkisinin də sifəti eynidir ha. İkisinin də var. Biri Fövqəladə Hallar Nazirinin qəhrəmanıdır. Biri də Ədliyyə Nazirinin alay komandiridir. Alay. Elə belə adam deyil, alay komandiridir. İndi düşüb basma uşaqları sağa sola, basma uşaqları sağa sola danışırlar. Mənə də neçə nəfər çıxıb ki, qaqa yaxşıdır, nə bilim nə. Basma uşağıdır, ailəsi dağılır. Bunu danışmayın, nə bilim neyinə, ənə danışırsınız sizə. Əbə bilmirdiniz taxta qapının da belə dəmir qapının da taxta qapıya işi düşəcək. Mənim şəkilimi sırazı sildi. Qulağımın birini yox paylaşmış ki, Qabilin qulağını Avropada gəlib özüm kəsəcəm. Həmən o oğlan. Həmən bu peysər baba, bu peysər. Qabilin qulağını özüm kəsəcəm. Nə oldu? Hələ bunun şəkilləri var, birazdan göstərəcəyəm sizə. Birazdan dəhşət şəkillər var, bunu göstərəcəyəm. Hamı baxa bildi mi? Hamı por... Şərəf və ləyaqətimə and olsun ki, mən videonu mənə atmışdılar. Başdan 10-ca 15-cə saniyə baxmışdım. Erşad bəy efirə qoşuldu deyə bu qızdan neynirə? Təpkiliyə, təpkiliyə. Şilləliyə, şilləliyə. Ay, dedim hep belə. Erşad bəyin ağzından eşitdik də bu efirdə. Ay, qardaş, mən dünən yayımdan sonra baxmışam ona. Ay, yayımdan sonra baxmışam. Vay, ay, elə cinsəl aqiyə girərlərə. Ay, bax, dünyanın ən mındar heyvanı hansıdır? Yazın da oraya, ən mındar heyvanı hansıdır? Bax, nə heyvan yazsanız da, ən mındar dünyanın heyvanı da, ən xoşu gəlməyən o cinsəl aqiyə girəsi heyvanla elə cinsəl aqiyə girməz. Ay, donuz İlham Əliyevdən yaxşıdır ki. Donuz İlham Əliyevdən yaxşıdır. Bu yap rejimindən yaxşıdır. Min dəfə yaxşıdır. Yəni, inanın ki, elə heyvan belə əlaqiyə girmir cinsəl əlaqiyə, bu adam elə əlaqiyə. Mən hələ bu yaşa gəlmişəm, belə şey görməmişdim. Bu yaşa gəlmişəm, belə cinsəl əlaqiyə girən nə görməmişdim, nə eşitmə. Eşitmişdim, amma görməmişdim. Onu da gördü. Öyə də kim? Ədliyyə Nazirinin alay komandiri göstərdi bizə. Praktiki şəkildə göstərdi bizə. Hə, görürsünüzmü dəyərlən vətənlər? Görürsünüz, deyəcəyiz Ədliyyə Nazirliyi. Ədliyyə Nazirliyində fövqəladə vəziyyət saat gecə növbələri olur hər idarələrdə. Ədliyyə Nazirliyi məhkəmələr, zirrər, zibillər. Yəni, Ədliyyə Nazirliyi Yəni, gecə növbəsində əsasən evlərdə, villalarda qalır deyə villalarda cütləşir. İndi birazdan onun şəkillərini göstərəcəm, birazdan bundan daha geniş danışmalıyam mən, birazdan bunun var yoxunu qoyacam ortaya. Hər həftə, özə daha getdi. Hələ, buradan Süpana deyəcəm, Süpan kişiyə, bəyə, Süpan bəyə deyəcəm, Telegram oradadır. Rövnək Abdullayevin dayısı oğlunun videosu, Fövqəladənin videosu. Nə bilim, bu video, nə Mir Ələmovun əlləmə videosu, nə qədər bu qəbildən videolar var. Ayda bir dəfə, hər ayın birində mənim Telegram səhvəmə təkrar yüklənsin. Varsa da qabağa çəkilsin. Cəmat elə şey yaddan çıxartmasın. Vəssal. Əzəmədim, gözünüz aydın Talışlar, gözünüz aydın mənim can Talış qardaş bacılarım, gözünüz aydın Azərbaycan xalqı. Azərbaycanda götdü başdı. Bizdə dənə şirkət var idi, o da Azərbaycan çay şirkəti idi. Gözümüz heç aydın olmasın ki, o şirkətdə Aurora Çay Açıq Səhmdar Cəmiyyəti ləğv edildi. Bununla bağlı dekabrın 27-sində
səhəndarlar növbəti ümumi yığıncağa keçiriləcək. Yeganə bir dənə Avropanın bəzi Rus marketlərində, o da bir bu boyda Avropada bir 10 dənə, 20 dənə market olardı ki, orada bir zibil kimi çay gətir tökürdülər belə. Yəni bir rəfə düzdürəsən bir nə, o bir dəfə də Orduxan göstərmişdi, ortaya töküblər. Deməli, artıq Azərbaycan çay, yəni nədir, Aurora çay da bağlandı, qapandı. Ay qardaş, hamısı daşıyırlar, ay konstruksiya, manustruksiya, cəng, cəng, cəng. Dünyada Azərbaycanın çox çayda məşğul olan hansı ölkədir? Ha, Türkiyə çayın məskəni deyilmi? Bəs o çay istehsalıyan konstruksiya, o necə deyim, orada olan texniki avadanlıqlar Türkiyə aparılır, qaçırılmamalıdır mı? Ha? Orada olan dəmir materiallar satılmamalıdır mı? Ha, bunlar hər şeyi satıb qaçırlar, dağıdıb qaçırlar. Nə danışırsınız? Nə danışırsınız? Hər şeyi dağıdıb satıb qaçırlar. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bax, gördünüz, bizdə də bu şirkət qalmışdı. Tötdü başdı, bu da getdi. Hə, kəramət böyükçüsü öldəyib. Arada bir bunu da bilə seveyim mən. Arada bir mən bir şeyinə baxırıq statusuna. Deməli, kəramət böyükçüsü belə bir yaz yazım, onu qısaca çatdırım. Fikirləşdim ki, intim videoların yayılması bir tərəfdən də yaxşıdır. O mənada ki, cəmiyyətdə belə şeylərə immunitet yaranır. Hökumətin öz siyasi rəqiblərini vurmaq üçün mental kartlar əlindən çıxır. Bir müddətdən sonra belə videolar ümumiyyətlə gündəm olmayacaq. Deyilənə görə devlət qurumlarından birinin, işçilərinin yenə intim videosu yayılıbdır. Düzü baxdım o videoya. Sevindim ki, xalqımız yavaş-yavaş sevişməyi də öyrənir. Düzdür, bu tam ideal deyil, amma irəliləyiş var. Uğurlarınız bol olsun, Allah ustadımız Hüseyin Bala Mirələmovun da canını sağ eləsin. O kişinin əlinə heykəl... Əlinə heykəl qoymaq lazım. İlhamın o dəmir yumruq deyir, o pox yiyir, qələt edir. Əmir Ələmovun əlinə heykəl qoymaq lazımdır. Deməli, buradan Kəramət Böyükçöl yazdığı statusun əvvəlinlə razı deyiləm. Əvvəlinlə razı deyiləm. Amma axırınla razıyam. Əvvəlinlə razı deyiləm belə ki, Kəramət Böyükçöl deyir ki, bir azdan immunitet yaranır, yəni cəmat ucə intim videolara baxmayacaq. Yalan söhbətdir. Yalan söhbət. Cəmaatın ən böyük çox baxdığı kimdir? Bayram Nurlu. Eləmi? Bayram Nurlu. Hər dəfə bəzənir, düzənir, çıxır. Görürsün, hər dəfə bəzənir, düzənir, çıxır. Və yaxud bu damla, o bizim cırxlar olsun da. Yenə də o gündəmə çıxan kimi nələr baxır, nələr izləyir. Biz elə deyirik. Bizim sıradan çıxmış insanlarımız get-gedə daha çox alır. Yəni, zay insanlarımız çoxdur deyə razı deyin. Burada bax, məscidlər hamısını yandırırlar. Hamısının İranda videolar var, göstərmirəm. Məscidlər yandırırlar. Hə, İlham Əliyev sonuna gəldi, az qaldı. İlham Əliyev deyir ki, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bərabər bölünür. Gəlin, bu sərvətin bərabər bölünməsini bir azdan müzakirə edək. İlham Əliyev, sərvətin bölgüsünü. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bunu bir azdan mən çatdıracağım, sizlə bir yerdə buna cavab verək. Hə, dəyərli həmvətənlərim, keçək buradan bu xəbərə. Burada da Tural bəy videosunu göstər, yəqin azad sözlə baxmış sonra. Dəyərli həmvətənlərim, buna bax, bay, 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 Ədliyyə Nazirliyi. Türmədə kişiləri petuq eləyirlər, kişiləri qayırırlar. Türmədə kişilərə zor tətbiq eləyirlər, zorluyurlar. Çöldə də qadınlarımızı zorluyurlar. Nə gözəl ədliyyədir bə, nə gözəldir. Bay, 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 belə gözəllik harada var. Bax, ədliyyə nazirliyimiz var. Bəh, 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 bəh. Kişiləri türmədə qayırırlar, qadınlarını da türmədən qıraqda çöldə qayırırlar. Deyirsəniz, zaten Azərbaycan açıq həbsxanadır. Əzəm ədəm, kəsin belə sözləri, TikToklarda paylaşın. Görürsün ki, mənim maşallah, Allah canan sağır, kəlmələrimə milyonlarla adam baxır. Onu kəsin, paylaşın. Bu il Azərbaycana 220 min, bu il Azərbaycana 220 min 84 miqrant gəlir. Ay Allah, yalansa,
Mihriban öpsün Vardanyan'ın 21. parmağından. Yalansa. Bunlar hamısı migrant değil. Ölkəmizdə bu da devlet səviyyəsində yayım edirlər, devlet səviyyəsində. Ha, hakimiyyət kanalları. Baxın, hakimiyyət kanalları. Vay, az kanallar. İctimai TV. Buna İctimai TV. Gördün mü? Buna bak. Ölkəmizdə 220 min migrant gəlir. Baxın. Gördünüz mü? 220 min. Ha, 220 min migrant gəlməyib. Deyin ki, bu il heç bir köpək oğlu da Rusiyadan gəlmir. Ağıl olan Azərbaycan gəlməz. İndi bəzi qardaşlar var, bəzi ilə belə bir balaca qorxu altındadır, gəliblər. Cəmat Ukrayna, Mariupol başına bombaya tökülməyə razıdır. Başına bomba tökülməyə razıdır. Ukraynadan Azərbaycana gəlmir. Gələn də pox yedimə düşdü, qayıtdı geri. Hansı axmaq adam Rusiyadan Azərbaycana gəlir? Rusiya yansa da, dağılsa da, orada yanacaq. Amma gəlməyəcək. Deyin ki, bax burada elə deməyin. Deyin ki, İlham Əliyevin otellərinə, bu il ərzində 220 min ərəb, hindistanlı, pakistanlı gəlib, qızlarımızı dindin elədi. 30% Bakirə qızlar, 70% ərdə olan və olmayan. Qadınları pıstadı, bir neçə gün kayf tutdular, getdilər. Belə deyin deyək, hə, bu başqa məsələ. 220 min miqrant yox, 220 min Azərbaycana yobur gəlibdir. Bu boyda Azərbaycan kişiləri, dünyaya səs salan Azərbaycan kişiləri görünə vəziyyətə qalıbsa, ərəb gəlib, nə pox yer burada. Dəyərlənmədən mənim dəyərli soydaşlarım, qısaca burada bir iki xəbər var, ona da qısa üstündən keçək. Buna deyəcəm, bu xəbəri çatdıracam indi. Valla, medallarına bax. Bugün Azərbaycanın 22 noyabr Ədliyyə Nazirliyinin yaranma günüdür. 22 noyabr Ədliyyə Nazirliyinin yaranma günüdür. Bax belə qardaşlar hazırlayıblar. Bax belə. Oba! Ədliyyə Nazirinin yaranma günüdür. Tam 104 illiyidir. Bax. Ədalətinə tüpürüm İlham Əliyev sən. Sən niyə kişi olursan, hə? Sən gədəsən. Hə, keçək buna. Buna keçək. Bu, birbirindən bir keçək nə kəlmə göstərdim. Çox yox. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən siyasi videomu... Bilirsiniz də bu adam bacısını, anasını qabil sevənlərə verməkdən ötəri ölür. Doğumdan ıslandı. Mənim sözüm budan Qabil Məmmədovadır. Qabil Məmmədov, deyirsən ki, Kəbrən tozu əlinə 500-lik, 1000-lik, nə biləm, 100-lik, 200-lik verirlər. Bir dənə qaziyə, bir dənə kasıvaliyə dəstək olmayıb. Kəbrən tozlu Mən yaxından tanışdığım yoxdur Şəbrəm Tozdan. Biləm ki, çox dəyərli. Buradan demək istəyirəm, anasının başını tutan, bayışsının başını tutan, Peysər oğlu Peysər, sənin götünü başına, beyninə, beynini də götünə nakil eləyiblər deyən, köçürüblər. Götünlən mi qulaq asırsan mənə? Mən dünən idi, sırada gün Şəbrəmlə danışdım. Dedim, Şəbrəm oxuyur, əlinə 500 manat. Yəni bir neçə dəqiqə 10 min pul yığıldı əlinə. Mən dedim Şəbnəmə pul verənlər bir qaziyə yardım edərmi? Mən belə dedim. Mən demədim ki Şəbnəm yardım eləmir. Mən hər zaman demişəm. Ay bacının ağzına bax burada nə qədər kişilər var. Bacının ağzına bax bu çatdakı kişilərin spermatozoidi tökülsün. Mən hər zaman demişəm ki qazilərə Şəhid ailələrinə ən çox yardım eləyən Şəbnəm Tozlu olubdur. Qaldı ki, Şəbnəm Tozlu sayı yalatdırmazdı. Havaya çıxıb özünü yorma girən. Şəbnəm Tozlu havayı əziyyət çəkməsə, heç yalatdırmazdı. Nəslinə də yalatdırmaz səni. Nəsli xarab köpək oğlu. Donuz oxşur, bax, donuza. Donuz oxşur, bax. O elə kökəlib niyə? Danışacaqsın qızlarla. Yine qabirlə ağızlaşdıracaqsın. Bəyəkçi var idi o fövqələ, nədir o ədliyyə nazirindəki.
Aya bak buna bir yumruk vursa bu çat verirdi. O bundan da yaxşıydı mancıydı. O bundan da yaxşı Adil'in, bu da Adil'in tulasıdır ha deyim. Bu da Adil'in tulasıdır. O bundan da yaxşı Adil'in tulasıydı. Bu biraz pilidir, o deyir əzələliydi. Gördük da ne onu? Dana bayışsını, çalan işıq bayışsını gördük da mı İrkada? Atası öldü, qırxı çıxmamış, anası 7 kişi ilə yatırmış. Gördük da ne? Qabilə hədəf almaq üçün, Qabilə söz demək üçün hansı valikdən böyümüş, hansı fahişəxanada böyümüş əclaf olmalısan ki, sən Qabilə söz deyəsən, irad bildirəsən. Bildirmək olar Amma daha belə də yox da iki günün biri çıxır Qabilə güyə. Dəyələn vətənlərin, dəyəli soydaşlarım, siyasəti də kişi kimi apararlar. Daha belə göt kimi yox. Fransa'da Ermənistan'a indi himayədarlıq edilir. Onlar bir-birinə bacı deyirlər. Və onların... Siyasəti kişi kimi apararlar. Buradan bura. Macron da iki gündən bir özünü çıxıb şillələtdirəndir. İki gündən bir çıxıb şillələtdirən adamdır. Macron olsa. Macronun yerinə mən olam. Ay, bələ. Zarixi var. Fransa kəşfiyyatı. Dünyanın ən böyük kəşfiyyatı. Çıxıb onun bütün seks kasetindən belə qoyardım ortaya. Bundan əlavə. Faktından, subutundan qoyardım. Deyə çıxıb deyərdim. Köpək oğlu, it balasıydı. Sən Arutunyandan üzr istəyən, Paşinyandan üzr istəyən, nəm İranı hədəf alıb, amma geyib xələtini öpən, əclaf döyülsən. Sən dalını qumar, yoxdur da. Ən azından iki dənə hərəkət, ən sanksiyanı bərdanana ver, ailəsinə sanksiyanı ver bunun. Bədbəx oğlu, bədbəx. Bu da deyilə bil ki, dəhşət deyil. Dəyərlənmədənən, dəyərli soydaşlarım, bir əzən sensasiyalı xəbərlərə çatıram artıq, demək olar ki, yekunlaşdım. Baxın, Biden, dünya lideri Biden. Ailəsindən ad günü keçirir. Biden ailəsindən ad günü keçirirdi. İki gün bundan qabaq. Baxın süfrəsinə, Biden ad günü keçirir. Əzəmədən, bir Bidenin evinə baxın. Qanı qoy, bir düzəlsin də, bir düzəlsin. Baba, niyə bir yaxşı görsə? Biden'in evinə baxın. Sadə deyilə deyilmi? Çox da böyük deyilə deyilmi? Süfrəsinə baxın Biden'in. Ailəsinə baxın Biden'in. Və jurnalistə də çəkir. Baxın, əzizən vətənlər. Şamı üfürür Biden. Tortuna baxın Biden'in. Biden'in tortuna baxın. Kilo yarımlıq tortu var. Biden'in kilo yarımlıq tortu var. O da 2 kilo da olmaz ha, o tort. Baxın, əzizən vətənlər. Baxın, görürsünüz mü? İlham Əliyevin nəsillikcə ta Şamiyandan belə, dayısı Şamiyandan belə, Heydər Əliyevdən belə, nəsillikcə. Hələ Pilus Mehriban Əliyeva nəsillikcə, Arif Paşa nəsillikcə, Baydenin daşşağının bir qılının çəkisi qədər çəkisi yoxdur bunlar. Baydenin qılı aşağısında bir qılın çəkisi qədər bunların çəkisi yoxdur. Bunlar ad günü keçirəndə necə keçirirdilər? Atlantik okeanından nə bilim nəyin Asiminoğun nə bilim harası gəlir. Nə Hind okeanından nə bilim nə gəlir. Təkcə adicə qızına balaca bir ad günü keçirəndə 1 milyon 600 minlik süfrədə yer yemək olurdu. Burnunuzdan gəlsin sizin. Burnunuzdan gəl. Elə bilin ki, bu xalqın spermatozoidini yiyirsiniz İlham Əliyev. Ailəlikcə yiyirsiniz xalqın spermatozoidini. Dəyərlə mələbə, 2 milyonu keçdi bu. 2 milyon yarımı keçdi bax. Budur bax. Baxın. Kışın mutlaka yapmanız gərəkən bir bəncə. Bu video 2 milyon yarımı keçdi bax. Bu video... Abi, niyə söylürsən və kimləri söylürsən? Əliyevləri söylə. Uşaq bunu vermir. Uşaq pulu verməyən adamı söyməyəsən, neynəyəsən. Deməli bu video 2 milyonu keçdi. 2 milyon yarım. 2 milyon yarım.
Demen ne kadar şey edince de 2 milyon azam vatanların ya 2 milyon 500 minden çok izleyip. Bak böyle verdim. Bak bu videolar böyle çıkardın. Paylaşın. Halk bizi sevir şükür Allah'a. Halk bizi sevir. Azam vatanlarım bizi sevir. Ona göre sesimizi hiç olmazsa cümle cümle sadar halka çatdıraq. Çok adam megabayt yoktu, interneti yoktu başa düşürüm. Bu videoda bu benim trendim idi ha. Bu benim trendim idi. Hem 100 mindi nedir like, mike. Bu da İlham Əliyevin trendidir. İlham da trende düştü. Bəli, axırı ki sizin mamış tüklərinə oxşar bığları olan İlham Əliyev trende düştü. Gəlin baxaq necə trende düştü. Hansı video ilə trende düştü? Almanya'da yeni sosyal... İlham Əliyev de bu videoyla da İlham Əliyev trende düştü. Değerli vətənim, keçirəm artık haberlere. Sensasiyal haberlere keçməmişdən qabaq təcili. 177 bəyənmə gəlsin, 177 bəyənmə gəlsin təcili. Təcili 177 bəyənmə gəlsin. Sensasiyal haberler gəlir. Sensasiya. Hər gün... Hər həftənin 3-cü, 6-cı bazar günü polislərdən xəbər verəcəm. Polislərdən çox məlumat gəlib. Bayaq dedim, akademiyadan tutun. Çox dəhşətli məlumatlar gəlib. Sadəcə akademiyadan danışmaq istəmirəm. Və başqa şeylərdən də danışmaq istəmirəm. Bəzi polis bölmələr var, rəislər var. Onlar bizi sevənlərdir. Məhz soraqları gəlib çatır. Xüsusilə də Bakı ətraf ya şimal rayonlarında. Amma ki, dəyərli vətənlərim, qurun oduna yaş dayanır deyirlər. Biz hansısa bir rəisi vurmaqdan biz elə düşünürük ki, bu rejimi gözdən salırıq. Naziri İlham Əliyevə zərbə vurur. Ona görə əlbəttə ki, vurulmalıdır. Dəyərli vətənlərim, artıq çatır tez 2000-i bəyənməli keçək. Bəyənmə 2000-i keçək, xəbərlər gəlsin. Tez olun, sağa sola videonu atın. Evde ikinci video var mı? Götür beğen. Təcili. Mən bir iki xəbər verim. Xəbərə çatmışam, vermək istəyirəm xəbəri. Amma və lakin, çox sensasiyalı xəbərlər vermək istəyirəm. Bəyənmə sayı 2000 deyil. Ona görə mən özü keçməyə başqa şeylər verirəm hələ. PKK terrorçuları dünya dağılmamış qiyaməti yaşayır. Türkiyə PKK terrorçularını belə vurur. Bu yeni müharibə mi? Deyəcəksən, Ukrayna belə dağıdır, tökür. Burada 2 raket belə, 5 raket belə, 20 top belə atırlar. Yeni müharibənin başlanıcıdır, bu nə danışırsın? Putin'in Suriyadakı təmsilçisi nə dedi? Görək nə söylədi? Erdoğan Rusiya ilə məsləhətləşmədən Suriyada əməliyyatlara başladı. Elə bil Suriyanın kupçası Putin'dədir. Elə danışır ki, elə bil ki, Suriyanın kupçası Putin'dədir. Dəyərli mədənlərim, dəyərli soydaşlarım. Artık zəifləyən Rusiya ortadadırsa, Türkiyədə gələcək, Yaponiyada Kuril adalarının davasını döyəcək, Çində parça-parça eləyəcəklər, parça-parça. Nə oldu? 1914 neçə bəyənmə lazımdır bizə? 95 bəyənmə lazımdır ki, biz nə eləyək? 95 nəfər. 95 bəyənmə lazımdır biz nə eləyək? Nə eləyək? Xəbərlərə keçək. Təcili. Tez olun. Tez olun görün. 32 artık maşallah. 1932. Neçə qaldı? Qaldı burada 56 bəyənmə. 56 nəfər. 47 qaldı. 47. Alo. Söz düzəlir. Ya Allah. Tez olun. 43 qaldı. 43.
Kimin? BM kimin? Aa, otdu. Bu neçə gün lap azaldı, lap azaldı. Yallah, xəbər gəlir. Xəbər gəlir, xəbər 30-ca BM də gəlsin, keçək şeyə, xəbərlərə. Birinci xəbərimiz. Vay, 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 vay. Xəbər, video kəsənlər buradadır da yəqin ki. Xarici auditoriyadır üçün video kəsənlər. 1974. Dərhal, dərhal, dərhal. Sağa, sola, sağa, sola. Sensasiyalı xəbərlər gəlir. Birinci, iş adamları, milyarderlər. Milyarderlər gəlin axıra saxlayaq da. Çünki onların üzərində çox duracaq. Deməli, 11 bəyənmə qaldı. 6 bəyənmə qaldı. Aha, başladıq, başladıq, başladıq. Başladıq, 2002. 4 dənə bəyənmə qaldı. 2002 keçək. Yalla, 1999. Hə, eşq olsun, 2008. Getdik. Birinci xəbər, hazır olun. Xarici auditoriyalar, Tacəddindi, Süphandı. Videoları paylaşın, paylaşın. Olsun siz ad moderator deyirsiniz. Mən burada çıxanda dedim, biz sevə sevə ayrıldıq. Paylaşın, paylaşın. Sizi mən unutmaram. Başqa adminlərimiz olubdu mən. Gördünüz, Gəncə 20-də keçən əvvəl dalaşdılar, nə qırdılar bir-birini. Hamını çıxartdım, sonra bir qrupu götürdüm. Gördünüz, hardan fırlandı gəldi. Yəni, qeyrəti namusu olan harada olsa qarşılaşacaq, uzaq baş Azərbaycanda. Ona görə, harada var, nə bacarınız varsa, sökün, dağıdın. Özün üçün iyisən, qardaş. Neynəmsən? Öz qardaşıma etməyəni, balama etməyəni sənə edəcəm. Et kinə. Et. İki qrup üçün çalış. Bir, Əli bəy, xalq cəbhəsi üçün. Əli bəydən xoşun gəlmirsə də, mən sənə sevdirəm mənə. Xalq cəbhəsi üçün çalış. Bir də. Kənar dəstək verə bilərsən. Qubad bəydi, Tofiq bəydi, orada. Əli Kərimli və Xalq Cəbhəsi üçün. Bir də Qabil Türkoğlu üçün və Qabildən hərəkət eləyən igidlər üçün. İki istiqamətə gücünü sərf elə. Deməli, birinci, bax, bu qədər söhbət oldu. Bu qədər söhbət oldu, qardaşlar. O boyda yapın 30 illik. Necə deyərlər, toplantısı oldu. Bir nəfər pərdə arxasında söhbəti dedi mi? Bir nəfər indi Qabil deyəcəyini dedi mi? Əcaba, Qabil deyir. Sonra deyirsən, ay da, Qabil bunu düz deyir daxə. Qabil bunu düz deyir baxə. Doğrudan deyil ey daxə. Getdi. Video kəsənlər, birinci videomuz. Yap 30, getdi. Dünən yapın 30 illiyinə ən ali vəzifələrdə duran Ramiz Mehdiyevlə Vasif Talıbov Naxçıvan xanı gəlməmişdi. Əcaba niyə? Bildiyiniz kimi yapın bunlar qurucularıdır. Yapın rəhbərliyinin birinci mavini bildiyiniz kimi yapın rəhbərinin birinci mavini Mehriban Əliyevadır. Yapın rəhbərinin birinci mavini Mehriban Əliyevadır. Ondan sonra isə yapa Əli Əhmədov rəhbərlik edir. Əli Əhmədov İlham Əliyevin adından Ramiz Mehdiyevlə Vasif Talıbovla danışaraq, məktub göndərərək onları tədbirə İlham Əliyev adından dəvət etsə də onlar bunu qəbul etməyiblər və Mehriban Əliyevanı təhqir də ediblər. Bunu qəbul etməyiblər, bildiriblər ki, o əxlaqsız qadının, Mehribanın o adını da deməyiblər, o əxlaqsız qadının rəhbərliyi altında olan heç bir tədbirdə iştirak etməyəcəyik. Əli Əhmədov da bildirib ki, bəs prezident çıxış edəcək. Vasif Talıbov bildirib ki, prezident olmur, kim olur olsun, gəlmirəm tədbirə. Gəlmirəm, getsinlər, qıraqda hoppansınlar. Eləcə də eyni ilə Ramiz Mehdiyev də bildirib ki, mənim orada İlhamın boş-boş danışıqlarını dinləməyə vaxtım yoxdur. Yapın toplantısında bu boyda yapın avanqardı Heydər Əliyevin sağında solunda duran, hələ Heydər Əliyevin qohumu
Vasil Talıboğdan. Ölkədə daimi birinci və ikinci şəxs olmuş Ramiz Mehdiyev. Niyə toplantıda yox idi? Mehriban Əliyeva oturacı idi da qabaqda, şey, tribunada da orada, şeydə, öndə oturacı idi da, Ramiz Mehdiyev belə qabağında Vasif Talıboğdan oturacı idi. Görürsünüz, nə tərmeyib Mehribana qoz qoymayanlar var. Hə, bu xəbərimizin birincisi, birinci, ikinci xəbərimiz gəlir. Sonra zəhləri qəbul edəcəm. İkinci xəbər gəlir. Hə, dəhşət, dəhşət, dəhşət. Bu xəbər dəhşətlidir. Uzundur və dəhşətlidir. Dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, mən hər zaman demişəm ki, Əliyevlər pula sıxışdıqca öz ətrafını çalmağa başlayır. Yəni, ilan ki çalır. Öz ətrafını çalmağa başlayır. Görürsünüz ki, piton ilanları zad da var, bəzi ilanları evdə saxlayırlar. Böyüyür, böyür, hətta görürsünüz, Amerikada zadlar, dəfələrin Avropada dolub bu hadisə. Deməli, ilan çox böyüyür, həkimə aparır, görür ki, ilan 3 aydı yemək yemir, 2 aydı yemək yemir. Həkim çağırlar, ilanların da həkimi var. Deyirlər ki, yox, yaxşı bizi çağırdın. O dedi, səni yeməyə hazırlaşır, yiyəsini yeməyə hazırlaşır. Ona görə o mədəsində boş yeri. Biz ola bir dənə adam odur, gedir 3-4 ay, 6 aydan sonra gəlir bir dənə də heyvan odur, məsələn, deyək də. İndi İlham Əliyev də artıq öz ətrafındakıları, öz qohumlarına saldırmaqdan məşğuldur. Əzəm ətələr, dəyərli soydaşları. Hamı bir dənə bəyənsin, hamı bir dənə bəyənsin, bəyənsin. Dünən daha bir məşhur adam, Əmək və Əhalinin Sosial Müdafiə Naziri, əslən erməni olan Sahil Babayev, evdən çıxıb işə gedərkən Dövlət Təhlükəsizlik Xidmətinin maskalıları tərəfindən maşının qabağı dalı kəsilib, tutulub, aparılıb. Bəli, gətirmişdilər bizim idarəyə, DTX-ya yazıblar. Onun tutulma səbəbi məlum oldu ki, niyə tutub bunu DTX-a gətiribdi? İlham Əliyevin göstərişi olmadan belə bir şey olmaz. Niyə Sahil Babayevi yoldan tutub maskallar gətirib DTX-nın 6-cı mərtəbəsinə, işgəncələr otağına, işgəncələr mərtəbəsinə daha doğrusu. Onun tutulma səbəbi məlum oldu. Deməli, Sahil Babayevə prezidentin qara kassasına hər ay 310 milyon manat Sahil Babayev hər ay prezidentin kassasına, qara kassasına 310 milyon manat pul yatırırmış. Yəni hər an öz payı var da orada. Pul yatırırmış hər ay. Prezidentin sentyabrın birindən prezident göstəriş vermişdi. Və bu göstərişi də Bəylər Əyyubov ona çatdırmışdı. Çatdırmışdı ki, artıq sentyabrın birindən etibarən ayda 310 milyon manat yox, ayda 400 milyon manat verəcəksən İlham Əliyevin göstərişidir. Sahil Baba edin İlham Əliyevlə bu son o bilirsiniz İlham da dedi müxalifə sahnə deyir desin kef elə. Yadınızda da Sahil Babayev də bunu çox da ciddiyə almayıb deyib ki, yəqin biraz da kriz, miriz, zir, zibir, sağ, sol. Necə deyərlər? İlham Əliyev yəqin ki, çox ciddiyə almaz da bunu. Belə fikirək. Daha demir ki, İlham Əliyev, bilirsiniz o, qazdır. Yəni, ona nə qədər yemək versən, bir ara bu 810 min adamın pensiyasını zad dayandırdılar. 200 min bir, 300 neçə min bir. Ümumi 810 min adamın pensiyası kəsilib. İlhama milyardlar getdi, axı, milyardlar getdi. İlham Əliyev dedi, elə belə də gələ bilər, ha, belə də gələ bilər. Ona görə Sahilin biraz iynəsini vurum, öz villalarını da satsın, gətsin. Nəsə, Sahil Babayevdə noyabr ayı üçün, Sahil Babayevdə, bəyənin, nəsə mədəm, qəşək xəbərlər var, super xəbərlər. Sahil Babayevdə noyabr ayı üçün pulu çatdıra bilməyib. Prezident buna əsəbləşib. Bilirsiniz, niyə əsəbləşir? Hani əvvəllər borçda olurdu, qara kassaya, nə bilim, nələr olurdu, milyonlar, milyardlar. Axı, indi niyə pul gecikən kimi prezident əsəbləşir? Vali, boy, ən sevdiyi nazir belə gömrük harasa pulu gecikdirən kimi qara kassaya prezident əsəbləşir. Niyə?
Çünki o pul gəlməlidir. Dərhal banklarda xarici valyutaya çönməlidir. Və dərhal offshore zonalara getməlidir. Bunlar hər gecə baba yatdıq durduq. Hə qardaş, sabah qabil bir dənə vəc sabahın xeyir elədi sizə ki, Moskva alev yanır. Rusiyada artıq ölkələr müqəddəratını həll eləmək üçün küçələrə çıxdı, yandırıb tökürlər. Əlbəttə ki, buna da Putin şərait yaradacaq. Putin Amerikan maraqlarını elə görür ki, eləyir. Hə nə olacaq? İlham Əliyev bəlkə də bir saada qaçacaq. Elə deyilmi? Bəlkə də bir həftəyə ən yaxşı halda bir həftəyə qaçacaq. Ona görə pul gecikməməlidir. Kim, hardan, nə lazım? Gör, son anında belə qazan dibini necə sıyırırlar. Son anda necə cərmələrlə cəmatın anasını ağladırlar. Görürsünüz də. Sanki, necə deyim, erməni əsirliyində vəziyyət bizim o Bakıda, Şəkidə, yəni bütün Azərbaycanda vəziyyətdən yaxşıdır. Deməli, Sahil Babaya noyabr üçün pulu çatdıra bilməyib, prezident buna əsəbləşib, Sahil Babayevi DTX-ya komanda verib, Sahil Babayevi soxdurub DTX-nın badvanına. Sahil Babayevi sözün əsl mənasında zorlayıblar. DTX-da bu işə baxanlar var. Eləcə də Bandadeldə bu işə baxanlar var. Onlar elə bir adamlardır ki, onlar elə seçiliblər ki, onlar qadınla cinsəl əlaqə ola bilmirlər. Hansı növbə, belə 80 yaşında qoca kişi gətir, sırası qoca kişinin elə şalvarıca dombalan kimi həmən adamlar hazır vəziyyətə gəlir də. Bunlar imenli, bunun üçün hazırlanmış adamlardır. İmenli, kişi eyni cinsli adamı zorlamaq üçün olan adamlardır. Bandadeldə də bunun bir qrupu var. İnanmayacaqsı, gəlin mən sizə göstərim də qardaş. Birdən deyəcəksiniz qabiliyyəni. Birbaşa İlham Əliyevin qonşu otağından yazıblar. Qonşu otağından, kişi, mən bilmirəm nə deyirəm sizə. Qonşu otağından yazıblar İlham Əliyev. Deməli, deməli, Sahil Babayev sözün əsl mənasında zorlayıblar. Özü də bir neçə adam zorlayıb. Dövlət Təhlükəsizlik Xidmətində bu işə baxan qrup var. Eləcə də Bandadeldə belə bir qrup var. Həmin şəxslər tutulan kişilərlə cinsi əlaqədə olurlar. Sahil Babayevi pis günə qoyublar. Əli Nağıyev, eləcə də Sahil Babayevi özü şəxsən Əli Nağıyev video formatdan izləyibdir. Video formatdan İlham Əliyevi də qoşublar. Baxa, and olsun, yalan demirəm. İlham Əliyevi də video forma, Sahil Babayev elə bil 6-cı mərtəbədə işgəncə verirlər. Dedixan badvalında, sonra deyib badvala düşürürlər, hər nə isə. İşgəncə verirlər. Video formatdan baxır Əli Nağıyev və İlham Əliyevi də qoşurlar video formatdan. Deməli, onun bütün zorlanma Sahil Babayevin dalına necə şeyləyirlər, ağzına necə şeyləyirlər, hamısının videosunu da çəkirlər. Deməli, İlham Əliyev Sahil Babayev pis günə qoyurlar, Əli Nağıyev eləcə də Sahil Babayevi video görüntü formatda prezidentin qabağına, prezidentin monitoringindən, monitorlardan gələn qışqırır. Yəni, prezident deyir, monitor vasitəsində qoşulur, yəni video formatda qoşulur, prezident izləyir, onun işgəncə verilməsində, prezident şəxsən deyir, danışır, Sahil Babayev də dalında belə-belə işləyən zaman prezident birbaşa İlham Əliyev gözü ilə görür, zaten də gözündən görən dəyyusdur. Deməli, prezidentin hətta İlham Əliyevin prezident aparatında Sahil Babayevi ilə o Dövlət Təhlükəsizlik Xidmətində işgəncə verilən zaman İlham Əliyev Sahil Babayev video formatda qoşulan zaman İlham Əliyev əsəbləşmişdi. Hətta əsəbləşib çığırtısı, bağırtısı aparatı başına götürmüşdü. Aparatı. Deməli, İlham Əliyev çığıra-çığıra bu sözü deyirdi. Ölkədə daima bu üç adama volya vermişəm. Biri Əli Nağıyev, biri Vilayət Eyvazı, biri də sənsən. Sənə deyilən pulu vaxtında niyə gətirmirsən? Qodurmusan? Niyə pulu vaxtında çatdırmırsan? Sahil Babayevdə danlandıqdan, bu boyda zorlandıqdan, İlham Əliyevin də danladığından sonra nazir Sahil Babayev prezidentə söz verib ki, bir də belə hal olmayacaq, hal təkrarlanmayacaq və İlham Əliyev, Sahil Babayev necə zorluyurdular, nə ayırdılar, hamısına özü də gözlərindən baxdı. Dünən səhər tezdən işə gedən Sahil Babayev tutulmuşdu,
dünen hemen seher tezden burada yazılıda seher tezden tutmuşlar işe giden de akşam saat 22:00'da Sahil Babayev DTH'dan bırakılıbdı. Ve bugün ya sabah için pulu vermeliydi. 400 milyonun çatışmayan hissesini 90 milyonun. Prezident Sahil Babayev'e həmin vaxt göstəriş verib ki, get ne inirsən elə. Axırıncı sözü belə olub. İlham Əliyevin axırıncı sözü Sahil Babayev'e belə olub. Get ne inirsən elə. Pensiyaları kəsirsən, nə pox yiyirsən, nə qarırsan bilmirəm. Hər ay 400 milyon pul qəpiyinə qəpik ötürülür kasaya. Vəssalam. Və bu şərtlər altında Sahil Babayev buraxılır evə. Keçək indi dəhşətli xəbərə, daha dəhşətli xəbərə. İş adamları Fərhad Əhmədovun başına nə oynaşdılar? Siz bilirsinizmi? Vay, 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 vay. Bir dənə yeni qoşma izləyicilər bəyənin, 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 paylaşın. Fərhad Əhmədovun başına nə oynaşdılar bilirsin. Siz bilmirsiniz. Bilmirsiniz, indi biləcəksiniz. Fərhad Əhmədovun başına nə oynaşdılar? Dayanmadan paylaşın bir balaca bəyənin. Bəyənin, bəyənin, başa düşürəm, dünya çempionatıdır futbola baxsa. Valla futbol sizə heç nə verməyəcək. Qabı sizə verəcək. Bu, deməli, bu xəbəri çatdıracağım. Bu üçüncü xəbərimizdir zaten. Bu xəbəri çatdıracağım. Bir de görürsən video kəsənlər. Yaxşı kəsmirsiniz. Lazımı cümlələr qalır və yaxud lazımsız cümlələr olan yerlər kəsilir. Xarici auditoriya çox önəmli məsələdir. Keçək Fərhad Əhmədov barədə danışacağım. Fərhad Əhmədov, bilirsiniz iş adamıdır. 1 milyard 700 milyon dollar pulunla Rusiyanın 49-cu milyarderidir. Deməli, məlumat gəldi. Gəlib, çox yuxarıdan gəlib. Fərhad Əhmədov özü hər həftə 16-22 yaşlı qızlarla əylənməyi çox sevir. Vaxtını ən çox belə işlərə, həftə sonları belə işlərə sərf edir. Mənim də milyonlarım, milyardlarım olsa, mən də əylənməyi çox sevərəm. Nə olsun ki? Milyardı var, əylənir də özdə. Xalqı soyub qazanmayıb ki, halal pul qazanıbdır. Xalqı soyub qazanan odur, bax, Qod Nisanov, İlhamın pulunu fırlayır. Niyə onun xətirinə dəymirlər? Deməli, Fərhad Əhmədovun atası, əzəm vətənlərim, 71-ci ildə Heydər Əliyev tutdurubdu, 73-cü ildə güllələtdiribdi. Fərhad Əhmədovun atasını Heydər Əliyev 71-ci ildə tutdurubdu, 73-cü ildə güllələtdiribdi. Teymur Əhmədov atasını. Bir də bir şey deyim, bu qədər aktiv blogerlərik, ənə tər sən atı o güllələtdirib Heydər Əliyev, ənə tər bizə bir balaca dəstək verməmsənsən. İlham Əliyevin ən güclü düşməni məndə öyləmmi? Bak İlham Əliyevin həyatda ən böyük düşməni, bu rejimin düşməni, ən böyük düşməni, mən və yaxud məni kimi üçdən oğlan da ölmü? Niyə bəl tutmursunuz belə oğulları da? İndi görürsünüz son zaman, son anda təryadınıza, imdadınıza mən çatıram, mən. Deməli, Fərhad Əhmədov bu əməllərinə baxmayaraq, yəni adamdır, çox xeyriyyəçi adamdır. Nə həftə sonu əylənməsinə baxmayaraq, hər kəs əylənir, o da əylənir, yaxşı edir, lap əylənir. Mən də olsam əylənərdim. Fərhad Əhmədov bu əməllərinə baxmayaraq, yardım sevən insandır və Mübariz Məsumov kimi yardım edəndə reklam etmir. Yardımı sakitcə xeyriyyə işlərinə məşğuldur, onun xeyriyyə işləri danılmazdır. İndi görək bunu niyə həbs elətdirdilər? Niyə tutdular bunu? O, Fərhad Əhmədov Ukrayna-Rusiya müharibəsinə Ukrayna xalqına, bilirsiniz də bu haçan əvvəl olub, əvvəl. O hansı ki, avtomat, zat ehtiyacı olan bir vaxtı var idi Ukraynanın. Hələ Avropa bir güllə verməyə qorxurdu, ha, həmən vaxtların ərəfəsində. O, Ukrayna-Rusiya müharibəsində Ukrayna xalqına dəstək üçün gizli yollarla Türkiyə-Bolqarıstan-Ukrayna xətti ilə 2 tıra yaxın ərzaq tibbi yardım göstərsə də, yəni adını elə göstərsə də, Həmin tırların yarısı içində yarısı silah olubdur. Bu da Rusiya FSB-sinə məlum olub. Rusiya Təhlükəsizlik Şurası rəisi Nikolay Patrushevin
İlham Əliyevə göstərişi ilə Fərhad Əhmədov artıq fəaliyyətinə son verilməsi tapşırılıbdır. Belə deməli, belə araşdırmalar aparıldıqdan sonra, yəni tırın yarısı silah olduğu ortaya çıxıb. Bu yaxşı əlamətdir, əgər edibsə. Amma mən inanmıram edib. Bunu iliştirirlər. Bəlkə də həqiqə olubdur. Amma bir hələ burasını da çatdıraq. Belə ki, araşdırmalar aparıldıqdan sonra məlum olub ki, Müdafiə Naziri Əli Nağıyev, Müdafiə Naziri Əli Nağıyev tərəfindən, İlham Əliyev tərəfindən öldürülən korps komandirinin mavini general vəzifəsində olan Babək Səmidli barədə səs yazılarının bir nüsxəsi Fərhad Əhmədovun əlinə keçib və Azərbaycan mediasına o yaydırırmış, Fərhad Əhmədov yaydırırmış bu səs yazılarını. O bunu o məqsədlə edirdi ki, insanlar ayılsın və Əliyevin onu yox edəcəyini təxmin etdiyi üçün bu adımın atmağı qərar gəlmə adam bilir ki, Əliyev enində sonunda bunu yox eləyəcək. Ona görə bəlkə bu xalqa təsir eləyə, bəlkə xalqda biraz qəzəb oyada, bəlkə xalqın biraz meydanlara, hələ-hələ bu mitinq ərəfələrində meydanlara çıxmasına zəmin yarada. Bunun üçün edibdir. Lakin Azərbaycan xalqının bu səs yazılarına etinatsız yanaşması Fərhad Əhmədovun planlarını biraz da planlarında məyusluq yaradıbdır. Ay Fərhad Əhmədov və Fərhad Əhmədov kimilər? Siz nə mağazisə, bu ağıldan siz necə milyarder olmuşsunuz? Qulaq asın görün qabil sənə məsləhət verəcək. Belə ki, ən əsas məsələ. Belə ki, o dünən Fərhad Əhmədov dünən səhər saat 8-də tutularaq DTX-ya gətirilib, Dövlət Təhlükəsizlik Xidmətinə gətirilib. 2 saat 6-cı mərtəbədə təcridxanada saxlanıldıqdan sonra onu aparıb salıblar Badvala. İşgəncə otağındakı bütün nəyin var, nəyin yox, hamısına işgəncə otağında butulkanı qoyublar. Aparatları, nə bilim, bilirsiniz də orada maskallar, qara gəlir, bil, vahiməli bir şey yaradırlar. Aura yaradırlar, vahimə. Otuzdurublar Fərhad Əhmədovu. Otaqda sözün açığı mədəni, birinci mədəni rəftar eləyir və deyir, putulkan zad nə qoyubsuz, nə alətdir, nədir, nə istəyirsiniz? Onu da mənim əlimdən alacaqsınız da, başıma min oynaçıb alacaqsınız. Oynaçmaq lazımdır sizə. Yəni, Fərhad Əhmədov heç bir, yəni, ki, o işgəncə aparaturasından keçirməmiş, razı olub hər şeyə. Paşa Holdingin əməkdaşları təcili Dövlət Təhlükəsizlik Xidmətinə notarusdan barabar çağırılıbdır. Dövlət Təhlükəsizlik binası xidmətinin binasında Əli Nağıyevin otağında 6 saata yaxın təhvil təslim işləri gedibdi. Yəni Fərhad Əhmədovun mülklərinin böyük hissəsi, çox böyük 99% deyək də belə. Fərhad Əhmədovun mülklərinin bir hissəsi Avropada həbs qoyulsa da artıq o mülklər həbsdə deyil. Hamısı Paşa Holdingə məxsus dur. Deməli həbsdə adından çıxartdılar başqa adamın adına, yəni Paşa Holdingə keçirdilər, kimlərinsə adına keçirdilər və artıq həbsi də həmən Avropada digər yerdəki olan həbs qoyulmuş mülklər də həbsdən qurtuldular, başqa adamlar mehriban adına keçirdilər. Deməli, bu ərəfədə Mehriban Əliyeva özü şəxsən Putinin yanına gedir, təcili uçur. Deməli, Fərhad Əhmədovun tutulma, iliştirilmə ərəfəsində Mehriban Əliyeva İlham Əliyevdən razılaşmamış, İlham Əliyevə salam belə vermədən təcili uçur Putinin yanına. 2 gün qabaq Fərhad Əhmədovun üstünün xətlənməsini öyrənən kimi, bir neçə gün bundan qabaq Fərhad Əhmədovun kitaba bağlanan kimi, yəni o danışdılar nə edirlər. Mehriban Əliyeva dərhal 2 gün qabaq uçur Putinin yanına. Putinin yanına uçur, Putinlə görüşür. Mehriban Əliyeva xahiş edir ki, sizin payınız olacaq. Deməli, Putinin Fərhad Əhmədovun əmlakının İlham Əliyevə yox, yəni İlham Əliyevin şirkətdə Əliyevlərə yox, mənə Paşayevlərə verəsiniz. Fərhad Əhmədovun milyardlarını Putinlə Mehriban xahiş eləyib ki, İlhama yox. İlhamın əlindən yemə. Mənə ver, mənə. 1/3 sənindir. 1/3 sənindir.
Yani adamın 1 milyar 700 milyonluk emlakı var. Doları. 500 milyon dolar Putin'e getti. 500 milyon dolar Putin'e getti. 1 milyar da Paşayevlere getti. Paşa Holding'e geçti. Ve oradan kazançlar var. Değil mi? Zavod, fabrik, neler neler. Oradan her ay Putin'in payı gidecek. Faizi. Şer içine. Deməli belə də oldu. Fərhad Əhmədovun əmlakını Paşa Holding tamamilə aldı. Fərhad Əhmədova nə saxladılar? Baxa görə nə saxladılar yazığa. Paşa Holding'i də bunun qarşılığında Rusiyaya 500 milyon dollar verdi, 1 milyar özünə götürdü. Cəmi Fərhad Əhmədova nə verdilər? Bir villa, cəmi bir villası saxladılar özünə. 10 milyon manat fikir verir, 1 milyard 700 milyon dollarını alıblar. Cəmi 10 milyon manat saxlayır. Görürsün, 7, cəmi 7-cə milyon dollar. 7-cə milyon dollar. Özünə saxlayıblar. Göyçaydakı obyektlər var orada balaca-balaca. Onu veriblər deyə bizə lazım deyil o. Paşa Holding deyə bizə lazım deyil o. Nə mağara salon malı, cizli bir şeylər. Hə, deməli, hər şeyini alıblar. Rusiya, Avropa, dünyanın hər yerində nə var idisə əlindən alıblar. Hətta Azernara kimi, Azernar şirkəti, ona kimi hər şeyini əlindən alıblar. Cəmi bir balaca vill, ən balaca villa saxlayıblar. Bir balaca villa. 7 milyon manat, yəni 6-7 milyon dollar veriblər özünə. Bir də Göyçayda birisində balaca obyektlər var da, rayon yeri balaca. O cəbə onunla dolan. Qutardı getdi, ölkədən də çıxışına yasaq qoyublar. Vəssalam. Deyiləmədələrim, bax buradan indi, buradan indi deyirəm mən sizə. Ay Fərhad Əhmədov, ay Fərhad Əhmədov qəbirdə olan milyonçular, milyarderlər. Siz milyarder olsanız da mənim gücüm sizdən qat-qat artıqdır. Çünki məni xalq tanıyır, xalq sevir. Mən bu gücü göydə Allah yerdə əsrlərlə əzilən Əliyevlər tərəfindən 53 ildir əzilən Azərbaycan xalqından alıram bu gücü. Ay Fərhad Əhmədov, ay 12 milyonçular, yəni İlhamın pulunu fırlatmayanlar. Qabil kimi oğlandan Azərbaycanda neçə nəfərdir? Siz yazın ora, Qabil kimi oğlanlardan Azərbaycanda neçə nəfər? Əqoy olsun 3 nəfər də. Öndə olan, xalq tərəfindən tanınan, sevilən, seçilən. Bədbəh oğlu bədbəh. Bu blogerlərə sən yardım eləsəydin. Fərhad, and ola Allaha deyirəm. Sən mənə yardım eləsəydin. İnan Allah deyirəm, 100, nə qədər pulum var idi? 1 milyard 700 milyonda. Biz ayda 500 dollarla xoşbəxt olan adamıq. 500 dollarla ayda xoşbəxt olan. Biz haramzada deyirik. O pullarla 1-cə milyonla mən neyim yərdim? 1 milyonla. 1 milyon da çoxdur. 100-cə minlə, 100 min dollarla. Elə bir ordu düzəldərdim burada. O benim blogerlər var, jurnalistlər var. Niyə görə qaçırlar? Biri işləyir, pul qazanır. Biri nə bilim, nə inir, nə ayırır, nə zülüm çəkir. Birini alırlar elə, başqa çarə yoxdur. Pulundan alırlar, ehtiyac var, ölüm qalım astanasında olur, satılır. Eləsi də olur. Amma mən onları 100 min, 200 minlə nə inirdim, abi, ordu düzəldərdim. İnan Allaha, indi nə gücüm varsa, 50 dəfə gücüm artıq olar. 50 dəfə gücüm olar. Hələ sən mənə bir az deyir ərək edin. Mirzəliyə mənə də bu var. Yarım milyon pula bilirsən neyini yərdik biz? Dünyanın bütün mediasını tökərdi İlhamın üstünə. İlhamın bilirsən dalına neyini yərdik? Oy da, dalının da neyini yərdik İlham Əliyev? Sizin xoşbəxtçiliyiniz bizim qələbəmizdən asılıb. Bu günə kimi? Yardım etmirsə, birisi Azərbaycanda cəbhəçilər işləməyə qoyurlar o yazıqlar. Salırlar türməyə, heç birinə iş vermirlər. Süpürcəçi nədir, özəl iş nədir, bina işi nədir, suvaqçı nədir? Heç bir iş vermirlər. Cəbhəçilərə ha, ADR-çiləri demirəm, müsavatçıları demirəm.
cephecilere iş vermirler. Elece de Avrupa'da biz bize uygun iş tapılmıyor. Ben ne kadar Almanya'da bile geldim iş taptım iki yerde. Yazılarda danışmışam bir de danışayım. Bildiler ki ben bu blogere oradan da korkularını ben araladılar. Avrupa'da. Ha. Yani burada da zaten burada nezaretten çıkırıq, nezaretten gelir. Bizim için helem iş tapılmır. Tapılsa da devlet idarelerinde bile demirəm nezarette olan bir yerlerde bize iş tapılırlar. Yani yeni açığı deyelim de bizde burada Almanya'da da bizi işlemeye koymurlar. Baca bu tehlikedir. Bəzən tələb edirlər, bəzən özləri qoymurlar, bəzən yəni, buradan da bilmək olmaz. Hamısı peykdən, nə bilim, informasiya alırlar başqa cürə, bunlar buranın da güc strukturlar. Əlinizi cibinizi atardınız, ay Fərhatda, ay milyonçular, ay yardım edərdiniz. Ay sabah indi ay Fərhad Əhmədov, bax gəl kişi kimi danışaqdana. Qeyrətli adamsan, bilirəm, namuslu adamsan, avtoritet kimi adamsan, mən səni çox istəyirəm. Sadəcə heç tanımıram sən kimsən. Ama eşitliklerim seni sevdirmeye esas verir. Ay Fərhad Əhmədov veya Fərhad Əhmədov kimi acı qanında qeyriyyət, xeyriyyəçilik, namus, şərəf olan iş adamları. Namusunu itirməyənlər. Sizlere deyirəm. Ne olardı ki bu blogerlere dəstək verərdiniz? Ne olardı ki dəstək verərdiniz? Ne olardı ki baba, bu dəqiqə? Bir tane 25 mindir da, 25 mindir da, 25 cem mindir. Bir tane braniboynu maşın alardın Avropada, branibo, güllə keçirmeyen. Mən hediye eləyərdin, Allah xatirine, hakimiyyət gedəndən sonra onu qaytaracağım sənə, mən neyin edirəm, ama mən İlhamın braniboynu maşını götürəcəm. Vilayətin Maybachı var braniboynu, onu götürəcəm, mən sənə o 25 mini braniboynu maşına qalmışam. Yəni 25 minə də var braniboynu maşın. Bir de onların təhlükəsizliyimi 30%'de daha üstün təmin eləmək üçün. Alardın. Padarka eləyərdin. Mən də sənə iadə eləyərdim ilham gedəndən sonra. İndi bak Fərhad Əhmədov sən tutuldun. Səni qəbildə hədəfdə olanlar var da. Zülfüqarov qardaşları, nə bilim, nələr. İlqar Hacıyev indi biraz səhvlərini düzeltmək istəyir də bu nə. Ay qardaşlar. Görürüz Milqar Hacıyev indi də cəbhəyə inanmır. Deyir, mən cəbhəsinə inanmıram. O da elçi bəyin tört öküntülər deyir. Mən sizə inanıram deyir. Bax sizə, mənə qabil sənə inanıram. Ha bax, sabah gələcəm, olacağım prezident. Şəxsən mən, nümayəndələr gəlir, mənim yanım elə belə. Deyir, amma ki, mənim müəllimim olub Əli Kərim. Azərbaycanda partiyası var, gücü var, güclüdür Əli Kərim. Əli Kərimli, arxasından bir zir zibil tapsanız, mən varam. Bir də ki, Əli Kərimli hakimiyyətə də gəlsə, Əli Kərimli məni qədər qətiyyətli deyil, məni qədər qəddar deyil. Məni qədər nizama hərbiçi adamı. Əli Kərimli orada olsa da mən böyük güclə orada olmalıyam ki, yenə bizim başımıza əvvəlki poxlar gəlməsin. Başa düşürsün deyədim. O Elçi bəy zamanındakı poxlar gəlməsin başımıza. Yəni mən hər zaman, yaxşı bax gəldi Əli Kərimli prezident oldu, mən də əlbəttə ki, ya müxalifətin başında duracağam. Ya da mənə yer versə, böyük bir söz sahibi olacaq. Yaşı siz sabah, ay milyonçular, milyarderlər. Necə bax, əksəriyyətinizin Mehriban Əliyev əlinizdən milyonları alıbdır, milyardları alıbdır. Necə deyəcəksiniz mənimkini qaytar? Mənimkini ver, cinə. Da tutuldu da mənimkini ver. Necə deyəcəksən mənə? Ha? Mən demeyeceğim onda, o da sən əmlakında İlhamla öldü, Mehribanla öldü demeyeceğim. Axı sən zamanında bir dənə yaramızı sarımamısansın. Sən zamanında bir dənə cəbhəçiyə, bir dənə fəala, bir dənə blogerə. Həbsat cəbhəni də bugün bu satqın çıxır, o gün o satqın çıxır. Ki Azərbaycanda işlədiyini istədiyi kimi ram edir İlham Əliyev. Ram eləyənmədiyi qabildir. Yardım deyəndə, mənə deyəndə mən bilirəm az cəbhəçi. Yardım ediləsi adamdır. Hansı cəbhəçiyə yardım etmək olmaz. Mən onun hamısı, Mehriban Tursiqinin rəngini də, onun kim çıxartdığını da mən bilirəm. Mən deyirsə, mən cəbhədən xəbərim yoxdur. Ağzındakı dişlərindən də xəbərim var. Kimin ağzında neçə protez diş var. Dəyərli vətənlərim, sabah nə üzdən gələcəksiniz? Deyəcəksiniz ki,
Aa, mənim İlham Əliyev əmlakımı alıb, nə olar? Mənim Polad Ərtimə zavodumu alıb, mənim nəmləyimi alıb. Deməyəcəm, o da İlhamla öldü. Mən onu auksiyona qoyub. Mən onu, necə deyərlər, deyələn vətənlərim, açıq artırmaya qoyub onu şirkətlərə, o aparıcı, bacarlı oğlanlara verəmirəm mi? Ha? 60 maldır da. Niyə sizə qaytarmalıyam ki onu mən? Zamanında siz bu xalqa, bu xalqın ayaqlanmasına, bu xalqın qeyrətli oğlanlarına sıçan sildiyi qədər yardım elədiniz mi? İndi mən biz duraq sizin üçün it batmış əmlakınızı gətirək. Nə İlham Əliyevin poğunu təmizləməyə gəlirəm mən ora. Qardaşlar, bəlkə səhv deyirəm. Yəni ola insan olaq da. Deyək ki, Orxanı qoyaq qırağa. Qabil qədər izlənmir, deyirsiniz, qabil qədər sevilmir. Elşadı qoyaq qırağa. Özü də deyir, qabil qədər tutaq ki, izlənmir, sevilmir. Ya Mirzəlini qoyaq qırağa. Mirzəlinin işi diplomatiyadır. Yazıb pozmaq. Anasını ağlatmaq Əli. Deyək ki, ən çox tutaq ki, sevilən, hələ Əli Kərimdən sonra ən çox xalq tərəfindən sevilən, hələ prezident olacağım adaylığını da ortaya qoyan, bəziləri tərəfindən, çoxları tərəfindən dəstəklənən qabil. 15 gün burada gör nə deməkdir o. Mən kim adam dara düşdüm da birdən-birə. Evə bir iki material almaq lazım idi. Kim aldı? Pakistanla, Pakistan vətəndaşı. Bizdən qız alıb. O qadın da bizə simpatiyası var. Yəqin ki, onda nəslini, kökünü İlham Əliyev ağladıbdır. Yəni, zülm edibdir. Onun yoldaşı köməklədi. Danılan bir əzizimiz əməliyyat oldu. Yenə də o və bir iki qardaşlar, suvaqçılar, müvaqçılar, bir iki nəfər balaca köməklə oldu. Üçüncü ilə bir evdə keçmədim. Maşının motoru stuk eləyəndə. Ay da. Neyə? Birbaşa təhlükə deməkdir. Mənim de maşın kamera sistemi zaddır da. Mən mühafizəm deməkdir mənim maşın. Nə olsun ki, brani boynu deyil. Mühafizəm demək. Mən de dedim, mən maşın alanda aparırlar. Nə lazımdır? Düzəldirlər. Devlət aparır, gətirir. Sağ olsunlar. Deməli, əzəm vətənlər. Bu... Nə deyəsəydim? 15 gün səsləndim burada, 15 gün. Açıq da deyirəm, daha qardaş, illərlə mən özümə pul istəmirəm. Lazım olanda sağ olsun, Şamaxıdan bir qeyrətdə olan kömək edibdi, 1-2-3 dəfə. O bir blogerlərə daha çox kömək edib. Yəni, 1-2-3 dəfə kömək edib sağ olsun, qeyrətdə olan. Yəni, lazım olanda, mən bu, özüm üçün çox xahiş eləmirəm. Amma dedim, təhlükəsizliyim üçün. Vəziyyət gərgin. Cəmi Ukrayna sərhədində olan balaca bir maqazin, ona da sınariyyət gəlib düşün maqazinlə. O 400 neçə manat o verdi. 400 neçə manat. Ümumi 1100 dollar yığıldı. Ümumi 1100 dollar yığıldı. Bu doğrudan da utanç verici bir haldır. Doğrudan da utanç verici bir haldır. And olsun Allah'a. Bilir də bak. Tural Sadıqlı da bilir. Elşad bəy də bilir. Hələ bir dostumuz var, o da məni izləyir burada bilir. Bu şəhərdən 2004-ün maşınını aldım. Bu şəhərdən qonşu şəhərə gedə bilmirəm. Maşın etibarsızdır. Yəni etibarsızdır. Almaniyada 2000-ə 3500-ə ilə maşın alarsan ki, pulsuz da tapa bilərsən. Belə yaxşı çıxarır, amma o birisi nətərdir. Hər an səni hər yerdə qoya bilər. Yəni yaxşı maşın almaq istəyirsənsə 7-8 min evrodan başlayır. Belə yəni daha da etibarlı bir balaca maşın almaq istəyən Strasburg ora bura getmək 13-15 min evrodur. Məsələn Tural Sadıqlının maşını da elə 13-15 min evrodur. Bax elə bir maşın. Yəni sözüm indi onunla getmir. Məni kimi bir adama ki 15 gün dəstək istədim 1100 dolar. Axırda sağ olsun bir xanım borç verdi. Getdim nisiyə aldım maşını aldım. Sonra da bir xanım da onun pulun 90%-ini verdi. Yəni 90% ilə sözün açıq hamısını vermişdi. Mənim bu məhkəmə məsələsi oldu da bildiniz vəkil tutmalı oldum. Nədir bu? Aşıq. Aşığa görə. İndi sabah o aşığın o aşıq var ya o aşıq. Aşığın sazının o qoşu, nə çanaq deyirlər də qol. O qolunu dibinə kimi ona soxmasam onda mən qabil deyiləm. Elə bir kasıb vaxtımda mən təzədən vəkil tutdum, onu həll elədi məsələni qutardı. Görürsün mən zəhmətim. Mən təmiz adamam. Mənim. Bu saat mənə kimsə zəng etsə 50 min, 100 min. Mənə elə pul lazımdır, elə qoy qırağı. Mənə elə pul lazımdır.
Mən hansısa bir blogerlə deyirəm ki, bu məsələn Fərhad Əhmədov kim adam? Bu blogger böyük bir komanda düzəldirəm. Bu medianı ələ alıram. Bu addımları atıram. Hesabatımı verərəm deyirəm xərci bu eləyir bu. Hesabatımı verərəm deyirəm xərci bu eləyir. Vəssalam. Tutacaq. Mən dekabr ayı gəlir. Mirzəli gedir şeyə, Amerikaya. Əliyevlərə pas soxmağa. Hani? İmkan var mı? Yoxdur, yox. Yol pulu yoxdur. Düzdür, tapacaq, yola verəcəyik bir tərəf. Erşad bəy, maşın alın. Düzdür, işləyir, yazıq. Biz daha İsveçrədə işlədin ilə. İşlədiyin pulun demək olar ki, 90%-ində verirsən. Hara? Hara verirsən? Elə devlətə verirsən. Hər yer elə də ya gərək yaxşı dil biləsən, gedib İsveç şirkətlərində İsveçlərlə işləyəsən, ya da kürdün, türkün əlinin altında işləyəndə nədir? Nə verəcək ki? Biri var burada Almanla işləyəsən, adi mağazin. Sadi 22 euro alasan, 18-20-22 euro, 25 euro, 28 euro alasan. Biri də var türklərlə işləyib, sadi 9 euro alasan. Olmur ha? Onunla irəyə gəlmək olur. O sadəcə sənin elə aldım qoz, satdım qoz. Dələmədələm, deməli bu arada bir dənə bu arada. Ona görə yəni dəyərli vətənlərim, dəyərli soydaşlarım, yardım etmirsiniz. Edənlər də bezib sanki yorulubdu. Əsas hərəkət indi zamanıdır. Bir xat cəbəzdə baxmırsınız Məhli Kərim deyə oca necə? O kişilərini qıcıyıb belə cumhur. Görmürsünüz? Qabil demək Əli Kərimli deməkdir. Əli Kərimli demək qabil deməkdir. Bəlkə biləsiniz. Sadəcə Əli Kərimli prezident olsa, qoymayacağım onu qurt quş yeməyə və ağzımdan nə çıxıbsa onların həyata keçməsi üçün bütün əlimdən gələni, bütün qeyrətli oğlanlarla hərəkət eləyəcək. Vəssalam. Narahat olmayın. Əgər xoşuma getməyən zərər, zatən gələn Amerikan gücünlə gələcək, gələn Avropanın gücünlə, xoşuma gəlməyən nəsə olacaqsa, zatən Amerikanın, Avropanın bir böyük gücünlə gələcəm Azərbaycana. Bəzilər deyir, hələ bir qabil. Qabil öncə gələn ağzı qara uşaq olacaq. Ey ora, bay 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 bay. Qabil gələcək. Ay yox, sən bunu bəyək göstərdim, keçəkim. Sən mənim anama söymüşdün, Qabil gələndə bir ordu ilə gələcək. Ya, ki, nə danışırsınız? Qabil Almaniyada az qala, Mirzəli Almaniyada ordu ilə fırlanır. Amerika bilmir. Bizim dalımızda güclər, qüvvələr var. Siz elə bilirsiniz ki, biz elə savaca. O devir getdi. O devir getdi. Hətta Azərbaycan hakimiyyət dəyişib Əli Kərimli prezidenti olsa belə, mən Əli Kərimlidən də qoruyan böyük bir güclə gələcəm o. Bugün mən Əli Kərimliyə sərf edirəm. Amma sabah o prezident olsa, bilmək olmaz. Dələmədələm, dəli soydaşlarım, dəli soydaşlarım. İlham Əliyev öləcək İlham Əliyev. Deməli, yəni, güc əlinizdən gələn köməkliklər eləyin, ki, bloger qalmayıb, bu son anda, görs nə deyir, fikrət nə deyir, fikrət elə belə adam deyil, fikrət deyir ki, 2025-ci seçimlərinə qədər, indi bunlar elə düşünürlər də o vaxta qala bilərlər. Əliyevlər elə düşünür. Ancaq ehtiyat tədbirlərini də əldən yerə qoymurlar. 25-ci ilə qədər. 2025-ci ilə qədər ha fikir verir. Deməli, bütün blogerlər ya öldürülməli, ya pulundan alınmalıdır. Fikir verir. Belə bir, mehriban belə bir şərt qoy va. 2025-ə qədər. Mən sizə söz deyirəm. Gələn il bu vaxtına qədər İlham Əliyev orada qalsa, burada eləcə, au eləyib uluyacam. İlhamla, ulamasam da ilhamla deyəcəm. Və burada, nə danışır? Bunun göt verənin 5-6 həftə ömrü qalıb. Uzaq başı bir neçə həftəyə, uzaq başı bir neçə aya İlham Əliyev kitabı bağlandı. Nə danışırsınız? O da Kırımın üstündə əsirlər, Kırım uca boşalır. Kırım sınma nöqtəsidir. Bir anda fırtına olacaq. Bir anda Rusiyada. Bir anda fırtına olacaq. Elə belə Avropada təşkilatlanmırlar, yollar. Elə belə toplantılar keçirmirlər. İnanın Allah. Erdoğan da indi savaş mavaş eləyib, boş şeylərdə. Erdoğan da kitabı bağlanıb, xəmdə ələnib, xəlbiri yuğurulub. Mən belə bir söz var. Bak, kömək eləmə lazımdır. Yorulmayın. Kimsə meydana çıxa bilir. Kimisə imkanı yoxdur, o belə dəstək verir. Sağdan, soldan, eləcə baxmaqdan yaşlı adamda dəstək verir. And olsun Allaha peşman olmayacaqsınız.
Bu kadar yaşamsan kardeş. Kardeş. Ay bacı. Ay anam. Ay atam. Bu kadar yaşamsan. Bu kadar hayat görmüşsen. Tarih okumuşsan. Coğrafya okumuşsan. Tarihte Qabil kimi oğul karşına çıkıp mı? Ha? 18 saat dayanmadan yayımlar aparam. Görsənə indi oxumaq zir, zibil, zibil nə qədər işlərim var. Birdən Elbrəs Qabildə biraz geriləmə olub. Əvvəl hər gün 7 saat, 8 saat yayım aparırdı. İndi 3-4 saat. Ay qardaş, dil ver cənnəm, işim var da. İndi hər şeyi açıb demək olmur axı burada. Gündə minimum 3 saat, 4 saat, maksimum 18 saat yayımda olan, əməliyyat masasıyla danışan, hər zaman balalarını əzən, hər şeyi xalq üçün, devlət üçün qurban verən, bu qədər varlığını qoyan, bu qədər əziyyət çəkən, bu qədər sərvətlərə veriləsi milyonlara tüpürüb sizi seçən belə bir adam görmüşsünüz. Yəni mənim kimi insanımda başqa oğlanlar da var. Mən deməyim də. Başqa oğlanlar da var. Da, o bir blogerlərə gözünüz görmüyor. İndi birinin adını çəkəm, o birisi xətrinə deyəcək. Bir neçə məni kimi oğlanlar var da. Biraz məndən zəif, bəlkə də məndən güclü hesab edirsiniz. Ay qardaş, biz gücümüzü sizdən alırıq. Topumuz yox, tankımız yox, milyardımız yox. Sigaret doldurur çəkir. Doldurmuşam indi Tural zəncirində yarım çıxıda dolduram ki, tütünüm azalır. Hani erməni maliyyələşdirdi bizi? Gördünüz, Qabil meydana çıxandan sonra. Erməni maliyyələşdirir söhbətini yığışdırdım. Qurbanlar, murbanlar, siyasət atılan o saxta partiyalar, hamısı pompalı yola salmadım mı mən? Mən etmədim mi? Mən öz qardaşlarımla etdim bunu. Sizin gücünüzdən etdim bunu. Çünki gücümü sizdən aldım etdim bunu. Ona görə çalışın bizlərin və mən onsuda ayaqda qalacağam. Mən köpək kimi bir adamam. Həm sadiqəm, həm də mübarizəmdən dönmərəm. Canavar ailəsiyik biz. Amma yenə deyirəm, o adam var ki, qəhbəlik var da, qəhbəlik. Adam var, pulu olmur, bədənini satır. Acından ölür, bədənini satır. Uşaq xəstədir, bədənini satır. Qadın da cavan gəlir, uşaq xəstədir, bədənini satır. Anası xəstədir, bədənini satır. Amma uşaq da ölər. Acından da ölərik. Hər şey olar. Biz namusumuzu satmarıq. Mənim üçün ailə namusundan çox bu xalqın xalq olaraq namusudur. Bu devlətin namusudur. Bu devletin bütövlüyüdür, egemenliğidir. Bu devletin içinin temizlenmesidir. Bu devletin bu yad ellilerden aramıza girmiş, maskalanmış tulalardan temizlenmesidir. Bu devletin bayrağıdır, gerbidir, himnidir, atributlarıdır. Bu en büyük namus budur. Devlet olmayana sonra senin aile namusun kalmayacak. Devlet olmayana sonra, normal demokratik bir cemiyet kurmayana sonra senin aile namusun kalası değil kardeşim. Değil. Elşad Bey koşuram, bir nefes alacağım. Siz de beğenin değil mi? 2004 bilirəm, dünya çempionatı var. Yayınla interneti zadı vururlar. O da öz yerində. Amma ki əzizim vətənlərim, dəyərli soydaşlarım, əsas məsələ nədir? Əsas məsələ beğenin və paylaşın. Yeni koşuran izləyicilər, beğenin. Beğenin. 4 tane sensasiyalı xəbər verdim. Az ki bu xəbərlər mediaya belə çıxmır. Pərdə arxası xəbərlər. İndi Yerşad bəy bir neçə dəqiqə sizdən danışacaq. Görə Yerşad bəyin yeni nə xəbərləri var, nədir, nə deyil. Ədliyyə Nazirliyinin bayramıdır. Fikrət Məmmədov, İlham Əliyevin xalası oğlu. Görürsünüz ki, nazirlikdə necə əxlaqsızlar var. Mühafizə alayının komandiri. Baba, nələr var imiş, nələr var imiş. Neyse, Yerşad bəy, salam, necəsiniz? Əleykümə salam qardaş, çox sağ ol, var ol. İşdən gəlmişsiniz, bay, gözlər axır, gözlər yormusunuz. Bir yenə işləyəsiniz Yerşad bəy, bir pul qala dərd yarıdır. İşləyənin, biz də yəni full sayt işləyəsiniz, İsveçlərlə işləyəsiniz, bu daha yaxşı. Ağır işləyirsiniz, aldığınız pul da 90% gedir ev kirəsində. İsveçə bağlı. Az qalıb. Nəyəsə, az qalıb. Buyurun, buyurun. Deməli, Fikrət Məmmədov ən uzun ömürlü nazirdir, ədliyyə sistemini fahişəxanaya çeviribdir. Bu günləri Azərbaycan ümumilikdə türmədi həbsxanada, amma həbsxanada olan haqsızlıqlar, hansı ki, deməli, həbsdə olan insanları sancasda pulundan apazdırırlar,
ne bileyim predasyonları aparanlar predasyonun üstünden götürürler. Predasyonun pulla kesildiler serde ancak pazardı da kimin pulu var? Yüzlenirak ol, peti ol bugünleri Azerbaycan türmesinde beyle bazanaktı. Niye? Çünkü pulları var, nazorlar da sonra bu türmenin, hapishananın müdürleri de, reisleri de hamısı fahişe saklayandı. Çünkü onlara pulunu ver, arvadını kayırdı. Ona göre de bugünleri İlham Əliyev necə onlar da elə. O ki, kaldı gündem meselesine elə gülmeli deyir, o pişmiş toyuğun da deyir, gülmeyi gelir. Türk müxalifəsini gördük də çıxdı, Məli İnsanov, Tural Sadıqlısı, o birisi bu birisi danışdı, Tural Abbaslısı üzr istəyirəm, dostumuzla o qədər danışırıq ki, Sadıqlı dedim. Deməli, məsələ nədir? İlham Əliyev özünü tanımayan bir qiriyyət uğraş namussuz, qayda deyir ki, Azərbaycan vətəndaşı arasında neft gəlirləri bölünür. Yəni 30 illiyində deyibdir. Mən də elə fürsətdən istifadə edib deyirəm ki, yalancının atasının ruhuna soxsunlar, yalancının atasının qəbrinə işəsinlər, yalancının atası görbəcör olsun, götün oğlu göt. 30 ildə bir dənə Azərbaycan vətəndaşı neft gəlirlərindən bir qara qəpik görübdür, sokar gəlirlərindən bir qara qəpik görübdür. Götün oğlu göt, bu qədər o surağa basmaq olar. Və bunu deyir, Azərbaycan xalqı da bunu həzm edir. Maraqlısı budur ki, yəni insanlarda artıq düşüncə o dərəcədə qorxu o qədər insanların canına hopur ki, artıq hər şeyi soxuşdururlar, hamı da uldur da bunu. Bəs durun çayxanalarda oturduz, qeybət elədik, bəs durun çörəyi nisiyə aldıq, deyir oradan nə var, danışmaq. Oradan görmüşsünüz, gəlirlər burada qanına qalsan edirlər adamları. Görmüşsünüz, dünənləri Orxanı necə gəlib döyüblər orada. Görmüşsünüz, Qabili döyüblər, Məhəmmədi bıçaqlayırlar. Buradan danışmaq asandır. Burada oradan da çətindir danışmaq. Çünki orada həbsə atırlar. Çünki orada nə bilim 15 tutuqya salırlar. Burada gəlirlər bıçaqla öldürməyə. Və hamımız həyatımız təhlükə altında ola-ola çıxırıq, danışırıq, sizə görə danışırıq da. Yorğun, arğın, minnət də qoymuram. İstəyirsiniz haqqınızı istəyin. İstəməsiniz İlham Əliyev, Mehriban Əliyev, düz eləyir sizin minin. Da nə demək? 5 milyon Azərbaycanlı ölkədən çıxıbdır. Ortada 4-5 nəfər danışır. Hani o 5 milyon? 5 milyonun gör, heç olmasa bir 10% danışsa, xalq bir ağ günə çıxar. Ona görə de İlham Əliyev bu uğraş fahişə saxlayan qayıdır, deyir ki, neft gəlirləri Azərbaycan vətəndaşının arasında. Ay, sağ ol. Mən şəxsən Azərbaycan vətəndaşı olaraq deyirəm, İlham Əliyev yalan deyənin var yoxuna soxsunlar, yalan deyənin atasının qəbrinə vursunlar, götün oğlu göt. Mən Azərbaycan vətəndaşıyam, neft gəlirlərimi hiss eləmirəm. Hiss eləməyən əkimi də atan ruhuna soxacaq. Oldu, oturam, bağırma basıram. Sağ ol, var ol, Eşad bəy, çox sağ ol, var ol. Dəyərli həmvətənlərim, xəbərlərimiz var, xəbərlərimizi hissə-hissə verəcəyik, amma mən istəyirəm ki, adminlərimizdən burada kim var? Mən istəyirəm ki, nömrəmizi paylaşasınız burada. İnsanlar zəng eləsin. İlham Əliyev deyir ki, 30 illik yap toplantısında deyib ki, neft gəlirləri bərabər şəkildə hamıya bölünür. Neft çəkilər. Necə deyib? Elə deyim də. Qoy o uğraşın balası. Uğraş nətər deyib. Hani Facebookda hamı paylaşırdı. Bu Facebooka baxın. İlham Əliyev görə nə deyib? Hani haradadır? İndi qabağımıza çıxmayacaq. Hə. Bircə dəqiqə. Azərbaycanda sərvətlərdən əldə edilmiş gəlirlər ədalətli şəkildə bölünür. Ədalətli şəkildə əlbəttə ki, yapın o yuxarı iri buynuzlu, buynuzu qulaqlarından yekə məmurlar tərəfindən ədalətli şəkildə bölünür. Mən bunu başa düşürəm. İndi siz xalq olaraq, İlham Əliyev düz deyir Bəyəq Elşad bəy, 5 milyon, 6 milyon insan ölkədən didərgin düşübdür İlham Əliyev dönəmində. Heç kim səsini çıxartmırsa, aksiya, xalq cəbhəsi aksiya eləyir. Elə çıxanların 90% xalq cəbhəsidirsə, 90-95% xalq cəbhəsidirsə, sadə vətəndaş, mən partiyalara, heç bir siyasi partiyalara qarışmıram deyirsə, fəxirdən də deyirsə bunu. Əlbəttə ki, İlham Əliyev deyəcək bunu. İndi çıxın, zəng eləyin. Deyin ki, İlham Əliyev, mən nə evim var, nə və yaxud pensiya alıram, və yaxud heç arada işləmirəm. Mən bir qəpik gəlmir. Nə ədalətli bölünür.
zəng edə bilərsiniz, fikirlərinizi söyləyə bilərsiniz. Adminlərimizdən kim var burada? Heç kim yoxdur, eləmi? Adminlərimizdən heç kimi görmürəm mən burada. Adminlərimizdən heç kimi görmürəm. Ebi yox, burada fəal izləyicilərimizin, izləyicilərimizdən var da burada. Bu görün fəallardan kimsə, kimsə fəallardan nömrəmizi, Gəncə 20 buradadır. Gəncə 20 nömrəmizi paylaşır. Nömrəmizə WhatsApp-a salırsınız, zəng edirsiniz, siz ədalətli şəkildə nəsə ala bilmisinizmi hakimiyyətdən? Alo? Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Buyurun, siz öz fikirlərinizi də deyin, üstəlik də deyin ki, siz ədalətli şəkildə İlham Əliyevdən neft gəliri, qaz gəlirlərindən payınızı almışsınızmı? Mən birinci bilirəm, Heçanlı bağlantıdayım. Birinci Qarabağ müharibəsi veteriniyam. Azərbaycan bayrağı ordeni almışam. O taxtığa Azərbaycan bayrağı ordeni taxtığa qoyan oğlan mənim. Həsənov, Bilal Hüseynov. Hə. Deməli, siz o yadınızdadır. Siz o video çəkdiniz, paylaşdıq o Azərbaycan bayrağı ordeni satışa qoydunuz. Kanal olmuşdan da indi siz götürmüşsünüz. Turalım. Götürmüşdür, azadsız götürmüşdür, paylaşmışdır. Qamil bəy, mən dövlətdən aldığım 80 manatdır. 80 manat aldım mən dövlətdən. Özüm təhlil işləyirəm. 4 il bu vətən uğrunda, torpaq uğrunda canımı qoymuşam. Özüm yaşmada 93-cü ildə Türk batalyonunda spesnazda olmuşam, xüsusi təyinatında olmuşam. Türk batalyonunda spesnazda xüsusi təyinatımın ən birini, təmalını qoyan olanlardan biri olmuşam mən. Sıravi də əsgər olmuşam mən. Düzüm, bunun xalqını dəyişir, o geçsin ilə. Həsən mənə xalqın, onun bunun qapısında, bax, bu qadın özündə. Onun bunun qapısında santiyanı kişiləyirəm, elektrini kişiləyirəm. Onun bunun qapısında qoy işləyirəm. Mən niyə qoy işləməliyəm? Bu boyda dövlətimizin nefti var, qazı var, qızılı var, daş kəsəndən qızıl çıxır. Kəlbəcərdə qızıl çıxır, Kəlbəcər düz deyil, yəni ki, daş kəsəndən Gədəbəydən qızıl çıxır. Hal-hazırda indiyən... Arada bir telefonumuzda tutulma olur. Qızıl çıxır, Gədəbəydən də qızıl çıxır. Heç nefti deyirəm, qazı deyirəm. Özüm şəxsəniz günəşli yasaqlarında 8 il mən, dövlət nefti şirkətində. Qalyan işləmişəm, pol köməkçisi işləmişəm. Azərbaycan bayrağı ordeni almışam mən. Heydər Əliyevin imzasıyla Azərbaycan bayrağı ordeni almışam mən. Həmən mənə verilən vəsiqədə Heydər Əliyevin kesatı qoludur mən. Mən niyə kasıb yaşamalıyam bu ölkədə? Bu boyda ölkənin nefti var, qazı var, sərvəti var. Mən niyə? Mən heç uşaqlı demirəm. Amma bu boyda ölkənin mən Can qoymuşam, ne bu boyda ölkəli? Mən də bir özür istəyirəm bu xalqımızdan, sizdən də özür istəyirəm, xalqımızdan özür istəyirəm. Mən həyəcanlıyam belə. Amma vətən üçün, torpaq üçün canımı qoymuşam. Niyə mən şəhərə işləməliyəm? Onun bunun qapısında mən niyə kanalizasiya təmizliyib, pox təmizliyib, pox təmizliyib, uşağıma gətirib, o poxun çörəni yedirməliyəm mən. Bu boyda neftimiz var, qazımız var, sərvətimiz var. Niyə eləməliyəm mən bunu? Bax, düz deyirsiniz. Bax, niyə erməni, abi? Niyə ermənilər çovanlıq belə eləməyə tacihləri gətirir? Minlərlə tacihləri. 600 dollardan bir rəqəmdir orada. 600 çovanlıq eləyir. Heç bir sərvəti olmayan ermənilər. Bizim əsirlərimiz Qocaldan, Qocaldılar öldülər. İndi çobanlar gətirirlər tacihləri. Amma biz bu boyda sərvət gəlir. Biz bizim ən ali ordeni Ən ali orden almış adam belə əzizən vətənlərim pox daşıyır. Buyurun bəy, buyurun. Üzr istəyirəm, mən. Mən biləm canlı bağlantıdayım. Üzr istəyirəm, mən sizdən artıq belə belə bütün bu eşidən dinləyicilərdən üzr istəyirəm mən. Mən bu ölkə üçün, mən insan niyə sizə zəng eləmişəm, bəy? Mən şikayət eləmək yerim yoxdur. Mən 1-4 ay bundan qabaq Azərbaycan kasıbçılıqdan, imkansızlıqdan Azərbaycan bayrağı ordeni dövlətin ən ali mükafatı olan Azərbaycan bayrağı ordenini mən satdığa qoymuşam. Niyə? Niyə eləməliyəm? Mən dövlətim mənə baxmışdır, mən bunu eləməliyəm.
Her bir şeye el atmalıyım. Ben başka yolum yoktur. Ben ya yaşamalıyım, ben bu devletim ya beni üzür istiyorum. Ya yaşatmalıdır, ya da öldürmeli. Ya öldürsün, ben razıyım. Ünvanımı da diyelim, telefon ömrümü de diyelim, gelsin beni öldürsünler. Öldürsün, ben ona razıyım. Tel tel hadisesinden ne kadar işkence var ha. Allah'ım da olsun, bir balam var, onun için anlam da olsun. Bana her şeyden azizdi. O işkenceye de ben hazırım. Öldürsünler beni. Ya da yaşasın. Şu, ben başka sözüm yok. Ben, ya bu devletim beni yaşatmalı mı? Ya da beni öldürmeli. Eğer vatan uğrunda, korkak uğrunda can kan oğlanları, can koyan oğlanları ya yaşatmalı ya da öldürmeli. Şu, ben başka iş ne diyebilmeli. Ya yaşasın beni, ya da öldürsün. Yaşatabilirim koyu öldürsün. Ben razıyım, her şeye razıyım. Benim ölmem 50 yaşım var da. Koyumuz da mat da bilsin, kalbimiz da bilsin. El yüzdür istiremeyi bağış dinlese demek istedim. Benim 50 yaşım var. 74. yıl tezahürüm. 73-74. En azından hiç muharebeni bu o terede 73-74. yıl tezahürlükler kırmızı kitaba düşen vatandaşlardı. Azerbaycan'ın vatandaşlarıdır. Evet. Niye ben iç asıl soğuktan elde sevmeliyim? Niye ben büyük gelir. Kanada hırtamız niye? 15 manat pul kazanıp getirir ben. Bir tane çevik köyüge verir. Alemden bir uşağım var, bir yoldaşım bilir. Yoldaşım da hastalı. Şeker hastalı. 15 yıldır benim yoldaşım hastalı. Ben 13 yıldır ben niye pulla almalıyım bu ülkede? Bu ülkenin lifti var, gazı var. Ben niye almalıyım onu? Ben size göre demirim ha. Ben ülkenin başkasına diyorum onu. Ay Cenab-ı Prezident İlham Aliyev. Ben yoldaşım hastalı. Ben niye? Çekmem yolları. Ben Afşaron rayonunda yaşıyorum. O videoda da ben Afşaron rayonunda kaydelemişim. Ben ömre gidermişim. Nömremi de vereceğim. Nömremi de vereceğim. Gözüm Afşaron rayonunda Kızılhan'da yaşıyorum. Evet. İster gelsin öldürsün. Ünvanımı da diyorum. Babası gelsin öldürsün. Ben razıyım. Bir gözüm görmesin. Ama ne kadar eziyet sevmem. Ne kadar zulüm sevmeliyim. Milyonlar, ben devlet nefşiyatında, güneşli yatağlarında ben 8 değil abi. Covid kömekçisi, fəhlələrin, ayağının altını süpüren qav yüyəndi. Ben 10 işləmişəm, 8 il ben qav yüyən işləmişəm. Devlet nefşiyatında, ne olar? Ben bir dənə, devletimin imkanı yok idi. Benim evimde, belki de 20-30 tane məktub var. Dövlət nefsi kədine, Rövnə Qabdullah yerine. Mən bir dənə fəhləlik vermədi orada. Bir operasyon işləyəm, 1500 manat, 1200 manat alam, 1000 manat alam, mən aləmi dolandıram. Mən 1000 manatdan mən aləmi laf yaxşı dolandırardım indiyənə qədər. Amma indən sonra 1500 lazım deyil. Heç nə istəmirəm mən bu dövlətə. Mən sadəcə onu istəyirəm. Bir dənə məni öldürsün, istəyirəm. Mən başqa heç nə istəmirəm. Özüm öz əlimlə istəmirəm mən özüm əlimlə. Bu dövlət istəyir, öldürsün məni. Mən bu qanım gördüm, bak, Ağdam'da en ağır döyüşlerde olmuşam, Füzuli'de en ağır döyüşlerde olmuşam, Zebrali'de en ağır döyüşlerde olmuşam. Ahırıncı benim döyüş yerim, Murov'da olur. Ben bu kadar, ben Ermeni kavanda sınmamışam, ben öz evladımın, öz alemin kavanda sınırım. Öyle şey olur, valla Allah hakkı görürler, ben... Oldu bey, oldu. Çok sağ ol, Allah bela. Bunlar getmeyecek yeri yoktu. Oldu, çok sağ ol, var ol. Bunların anasını ağladık, göndereceği ona söz düzeleceği. Ham hakkını alacak. Kim geldi, ben bilmişlerim, ben yaşamaktayım. Vallahi bir şey olmaz. Ben Allah'a anıl olsun hep dolana bilmiyorum ya bey. Vallahi her zaman da bilmiyorum ne diyeyim. Vallahi bu sabahda benim yüzüm yoktu. Ben 15 manat pul kazanmışam. Bir çürük tüyoga bir sokağa bir yeri kalacağım. Kalkulum. 200 manat ben kalkulum var, şıkulum var. Niye bilmiyorum? Ne kalkulum, şıkulum, kanlı hizmetimden 80 manatla. 10 manat, 15 manat. Gelin onun karşısında işleyelim. Bir ülke, kuş diyelim. Ben kuş.
Gelsin öldürsün, ben vallahi razıyım. Allah hakkı bak, nöbler 055, koy içtirme 055. 791, 98 oğlu oldu benim nöbler. Çağırsınlar, çağırsınlar. Ha da değiller, soğuk geldim, ilüs geldim. Koy öldürsünler, bak başımı kessinler. Başımı kessin, bak Kur'an hakkı razıyım, Allah hakkı razıyım. Hiçbir benim yoldaşımdan şahım yaşı yaşa. Bir evladım var, bir yoldaşım var. Ne miyim ki bu aynen, aynen abi. Çok sağ ol. Çok. Aydın da çok sağ ol, var ol be. Ol. Oldu be, çok sağ ol. Sağ ol, var ol. Sağ ol. Sağ ol. Oldu. Çok sağ ol. Çok. Amerika'dan, Almanya'dan, Nerim, Fransa'dan, İtalya'dan her yerden bir köme istiyorum ki bana köme eylesin. Ben yaşamak istiyorum. Ben oldu be, narahat olun. Bir neçə həftə, inşallah gözəl xəbərlər gələcək. Bir də səbr edin. Oldu. Sağ ol. Sağ ol. Dəyərli vətənim, dəyərli soydaşlarım, başqa insanlar da zəng eləmək istəyir. Biraz qısa olsa yaxşı olar. Adam qəhrəman adam idi. Ona görə dəyərli vətənim. Alo. Alo. Salam hər vaxtınız. Siz bilirsiniz ki, mən qrup baboyu zəng qəbul eləmirəm. Niyə qrup baboyu zəng edirsiniz? Mən bilirsən ki, qrup baboyu zəng edəni söymüşəm. Niyə qrup baboyu zəng edirsən? Diş köpək olur, diş. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, yenə də zəng edə bilərsiniz. Görək, xanım zəng edir. Görək, bu xanım bəlkə alıbdır, payını alıbdır bu xanım. Deyəsən, yiyib, doyub bu xanım. Alo, ay xanım, salam, nətərsiz? Axşamı xeyir. Siz almışsınız, deyəsən. Sağ ol, deyəsən, siz almışsınız neftdən, qazdan İlham Əliyev dediyi düzüm. Buyurun. İlham Əliyevin o Buratino yoxşuyan burnu qırılsın, zırtuğun başına almışam. Mən heç yaşaya bilirəm, gələ bir neftdən dalım. Mən kiməm ki, o neftə milləti istəyir ki, mən üzümü tuturam o qardaşa, o qəhrəman qardaşa. Qardaşım, deyirsən nömrə qoyuram, nömrə qoyursan İlham Əliyev, kimlərsə gəlsin bir çay nəsə versin, sən də çəkiləsən qırağa, yaxşı da qabinin şey verişi şeydir, yardım fondudur. Yox, pul verən döyürlər onsuz da, xanım, o qəhrəmə, o bir bezirdir qoyuram. Ama onu da verməyəcək, gəl deyir, mənə evdə sən öldür, o sən niyə öldürsün, qadimizsən. Birincisi, siz kimin üstündə getdiniz, qəhrəman oldunuz, qazi oldunuz, veteran oldunuz, şəhid oldunuz, erməninin üstündə, iki dənə erməni, Allah rəhmət eləsin şəhidlərimizə. Mən onlara yəni şək gətirmirəm, qazilərimiz, veteranlarımızın canı sağ olsun. Amma iki dənə erməni sizi elə bil ki, ortalığa aksesuarı qoymuşdu. Qumar oyunu kimi oynayırdı. Çəkildi, kefi dəsiyəndə çəkildi. İkincisi, ay xalqım, İran qədər də deyil sizi, ayıb olsun sizə. Başqa və İran bəyənmirlər bizimkilər, ağızdan eğirlər. Mən yenə də deyirəm, İran, o İrandakı Azərbaycanlıları demirəm, o farslar qədər də deyilsiniz, farsları bəyənmirsiniz ki, bizim düşmənimizdir. Halbuki orada, İranda, hələ ərəb ölkələrindən aciz vəziyyətdə onlar, onlara az verilir miqdar, hər evdə qalanlara pul verilir, neftin pulundan verilir, uşaq pulu verilir.
bizden kat kat onlar üstün yaşıyor. Ne olsun diye geride kalmıştı. Ne geride kalmıştı? Amerika'da, İngiltere'de olan mütexessisliği okuyorlar. Hansısa sənət üzrə. Biz hərək edirik. Hər burdan sinfroblə gedə bilmirik oxumağa. Ay xalqım, siz İran qədər də deyilsiniz. Siz nə qədər vicdansızsınız, nə qədər mərhəmətsizsiniz. Bu qədər blogerlər özlərini öldürür. Balaları, cəmatın balaları sizə görə döyülür, söylür. O Orxanın yoldaşı elə qışqırır həyəcanlı. Qriyyət yox deyə ancaq axşam gəli oturursunuz ki, qardır Məhz telefonda. Tır-tır-tır mənim üçün qarşı çəkiləsiniz. Əmək, öz xalqımı bilsən necə bilirdim. Bayvoy, bayvoy. Əylmi sizə yoncu olmuşsunuz. Bir oç erməni, quranak olaram siz erməndi olan qatiyasını. O çito mən örgənmişəm. Bir dənə hakimiyyətdə təmiz Azərbaycanlı yoxdur. Təmiz Azərbaycanlı da olsa onun da vicdanı yoxdur. Bir qiriyyədir. Çünki bu hakimiyyədə kim bu hakimiyyətlə oyun oynamağa çıxır, o vicdansız oğraş arvadını ortalığa, qızını ortalığa qoymuş oğraşlardır. Ay xalqı, nə fikirləşir sizi? Ölürsünüz, çıxırsınız, getdiniz Qarabağda da ona görə vuruşdunuz. Qarabağı da üç nəfər böldü ortada, qutardı gedir. Cındır Erdoğan, oğraş Erdoğan. Ay xanım, buradan, ay xanım, buradan bizi söyüb, bizi niyə ziblə salırsın? Baba Erdoğan'ı söylesen sabah da gelip biri qıraqdan İlham Əliyev vurduracak diyecek bana Erdoğan adam vurdurup. Sen bir danışını bir de xahiş edirəm. Ben İlham'dan başka hansısa prezidenti söylediğimi görürsünüz. Putin olsun. Bak İlham'dan başka bir de Paşinyan'dan başka. Hansısa prezidenti Paşinyan düşməndir. Zaten arvad uşağını söymürəm, özünü özünə ağır sözlər deyirəm. Düşməndir o. Onu da çox zaman eləyirəm, Paşinyan İlhamdan çox qeyrətli adamdır. Onu da çox zaman eləyirəm ki, yəni deməsinlər erməni maliyyələşdirir. Erməni nə bilim neyin. Görürlər, görsünlər ki, erməniyə qarşı biz daha artıq çıxırıq. Sən mən görmüşsünüz bir dəfə Erdoğanı söyəyəm burada. Ona qarşı söyüşüyə təhqir edən burada. Putinə qarşı edən. İranın prezidentinə qarşı görmüşsün bir də varvadın uşağını söyəm. Bircə və demişəm ki, gənc yaşda qızlarla əlaqəyə girir də. İlham Əliyev Allahdan arzuluyor ki, İlham Əliyev Qabil burada oğrulardan danışsın, başqa prezidentdən danışsın. Sıraz iki nəfərə vurdursun, desin, bir dənə də kaset paylaşsın o YouTube-larında, MUTUB-larında, desin ki, bax, onları öldürübdür. Nə ola bir balaca paniyatikamız olsun da. Xanım tutdu, Amerikadan vurdu Biden'dan, Erdoğan'dan çıxdı. Başa dönüm sən. Sənin İlham Əliyevdən dərdin. İlham Əliyevdən 5 dəqiqə danış qurtar da bu sözü. 50 dəfə deyirəm xeyri yoxdur. 50 dəfə deyirəm xeyri yoxdur. Mən görmüşsünüz mü? Yəni, bak, bir dənə diqqət edin. Nə qədər əsəbi olsam da. Dünyada bir dənə prezidenti... Baş naziri, söylediğimi görmüşsünüz mü? İlhamdan başka, İlham Əliyevdən başka, Mehriban'dan başka bir dənə prezidentin ailəsini, özünü söylediğimi görmüşsün. Paşinyana da təhqir eləmişəm, nə də tənqid eləmişəm, necə təhqir eləmişəm. Yəni, bir dənə oğru adı çəkdiyimi görürsünüz mü? Çəksəm də pis mənada çəkmirəm də, yaxşı mənada çəkirəm. Amma halbuki İlham Əliyev kimdənsə istifadə eləyibdir o qəbildən. Dəyərli, sevilən insanlardan belə istifadə edib, kimlərimizi isə öldürüb. Amma mən çəkmirəm adı. Əllərinə kozur vermirəm bunları. Düz eləmirsiniz. Zəng eləyin. Ə qədər, sənə lazımdır. Ə mən aşam. Ay İlham Əliyev. Bak, bir kəlmə götür, zəng eləyirsən. Ay İlham Əliyev. İlham. Bax, mən acam. Mənə 30 ildə, 20 ildə, 10 ildə sənin o neftindən... Qazından, ümumiyyətcə mənim evimə pul gəlmir. Ümumiyyətcə mənim evim yox. Və bunu demək üçün problemdir. 2-3 cümlə deyicindən Allah canımı sağ eləsin. Videonu da yadında saxla. Skrin elə bax, telefonunu qoy belə çəkin. Qoy çək. Deyən ki, Qabil, sabah hakimiyyət dəyişəndə lap Əli Kərimli olsun hakimiyyətdə. Deyən Əli Kərimli, sən meydan dedin, çıxdım. Qabil meydan dedi, çıxdım. Ala bu kadrı.
Sizin efirlərə zəng elədim, səsimi də hamı tanıyırdı. Bax, skri, ala, bax, bu da videom. Bax, eləcə telefonla da, təcrübən yoxdur da. Eləcə videonun hissəsini telefona çək. Göstərəcəm. Və elə adamlar dövlət qulluğuna gələcək. Elə adam, hamı yaxşı yaşayacaq. Belə adamlara əlavə dövlət imtiyazı olacaq. Bu qəbildən alan adamlara 2-3 evladı varsa da, bir kəndə meyilli evlad olur da, Qarabağa birini təşrif eləyəcək, Qarabağda gözəl şərait olacaq, Qarabağda yaşa. Yəni, başqa yerdə işləyən müəllimdən ən azı 50% Qarabağda işləyən daha artıq maaş alacaq. Oradakı kommunal xidmət, hər şeydə insanlara hörmət olunacaq. Ona görə Qarabağda daha qeyrətli insanların ora cəlb eləmək üçün daha gözəl şərait yaradacaq orada. Daha gözəl şərait yaradacaq. İndi ya qardaş, indi görürsün qazi nə günə qoyur özünü yandırırlar, şəhid anasını nə günə qoyurlar. Yəni, demin, sonra deyirlər ki, kimlərsə Erşad bəyə zəng eləyir də, Erşad bəy efirdə şərait yaradır, gözəl danışırlar başladı. Qabi, sən sözləri kəsirsən, bəzi zaman sözləri kəsirsən. Mən neyniyim, ha qardaş, burada neyniyim, ha? Xiyarlar var da bəzən. Zəng eləyənin yarısı İran meyillidir, yarısı Rus meyillidir. Bir yarısı, nə bilim, ortada qalıb qorxan adamdır. Bir yarısı danışığını bilmir, nə danışır. Bir hissəsi də yaxşıdır, onlar da çıxır davamlı yayma zəng edir. İstəmirəm də tez-tez yayma, eyni adamlar zəng eləsin. Bir hissəsi də deyir, səsimdən tanıyarlar, qorxuram, zəng eləmirəm. Qorxuram, burada varsan da. WhatsApp-a salırsan, bu nömrəmi, bəyək bağıram, yazır bir neçə nəfər. Qabilin nömrəsi anı. Bu boyda admin, yaşıl rəhətdə, bax, gəncə 20. Pius 49, 15, 25, 180, 178, 90, 36. Nömrəni paylaşır. Salırsan WhatsApp-a nömrəni. Salırsan WhatsApp-a. WhatsApp-dan zəng edirsən. Sənin nömrən efirə düşmür, bir şey eləmir. Zəng edirsən, səsini cəyif. Səsi açıram, səsini efirə verirəm. Bu da qeyd adımdır. Sən acından ölürsən də, sən qaz pulunu verməyə sıxıntı çəkirsən, bank kreditini verəmirsən, bax, bu pis gündəsən, eləmi? Mənə baxır bu dəqiqə 2631 nəfər məni izləyir bu dəqiqə. Deyək ki, bunun 635 olsun məmuru. 2000 adam acından ölür və yaxud acından ölməsə də, hansısa bir, necə deyim, o borcların içində çabalıyır. Amma efirə zəng edib dərdini deməyə. Ən azından mənə pay düşmür neftdən, qazdan, İlham Əliyev, prezident, niyə yalan danışırsan? Bu sözü deməyə çəkin. Qardaş, bir özünüz düşünün də, bizə zaman-zaman zəng eləyənlər olub, zaman-zaman. Görürsünüz, deyəcəklər ki, o xanımdan belə də hamısı çıxır efirə, hamısı çıxır efirə, hamısı çıxır efirə. Hətta bir neçə ay, bir neçə il ortada olmayan adamlar oldu. Özüm də fikirləşdim, bunu tanıyırlar da, bütün Gəncə tanıyır bu xanımı, bütün məsələn Toğuz tanıyır. Bunu tutub apardılar mı? Sonra məlum olur ki, gəlir efirə çıxır, görür ki, bizdik bir problem yoxdur, başı nəyəsə qarışıbmış, nə başqa devlətdə olubmuş, nə bilim, nə olubmuş, haçansa gəlir efirimizə çıxır. Bircə nəfər o Samədin tutuldu, o da bizə görə Kərəm Həsənovun o icra hakimiyyəti məsələsi var idi, cip məsələsi çəkdi, o kadra görə tutulmuşdu. Bir nəfər də bizə zəng eləyən adam idi, arada bir zəng eləyirdi, erməni idi bir tərəfə də, amma belə fəal idi də. O ayrı Erçin Quliyevə ilişmişdi, o şeyi çəkmişdi, nədir, hava... Akistafanın hava limanı var, o ot basıb orada əskərlərə çoban kimi işlədirdilər. Elçin Quliyev onu tutdurdu. O da bizim efirə çıxanda çox vaxt ilə mübahisə eləyirdim çıxanda deyəndə elə adı mənə sevə-sevə çıxardı. Yəni başqa niyə nə deyəm, bizim efirə izləyirlər, bu qədər zəng eləyirlər, bu qədər sadə insan var, çörə etapiyan var, nə bilim, məmur var, gizlədilir, hansı biri tutuldu, hansı biri həbs edildi. Bəzi adamlar var, bəli, səsi tanınır, elə qohum əqrəbə qonşudan sızdırırlar, o da polis çağırır ki, daha zəng eləmə. Sən mən nə deyirəm? Demirəm, deyirəm zəng elə İlhamın arvadını söyü, qızını söyü. Yox, deyirəm zəng elə bir kəlmə. Deyən, ay prezident, ay Ali boş komandan, mən evdə yemək tapmıram. Bax, mən sənə bunu deyirəm, deyirəm. Ya deyirəm, işıq pulu verəmirəm. Necə ola bilər, ay prezident, Almaniyada qazın kubu 12 sentdir, yəni bizim Azərbaycan pulundan heç 20 qəpik deyil, 17-18 qəpikdir, öz də limitsizdir. Amma Azərbaycanda limitdən 25 qəpikdir. Necə olur elə bu?
Necə olur da bu? Hələ Almaniyada işi fabriklərə, zavodlara bir az da ucuz verirlər. Pul gətirsin, vergisini verə bilsin. Dvijeniyası olsun. Necə ola bilir bu? Yəni, əzəm vətən, görürsünüz, yəni insanların dili açılmayıb insanlar. İnsanlarda dili açılmayıb insanların dili. Kəramət böyüksürə bir az da yer verirəm nəyə görə? Adam deyir, bizi açılışsın dili. Görürsünüz, dəhşətdir. Uzun-uzun söhbət edirəm bu barədə, amma zəh gəldi. Alo. Axşamın xeyir. Abi, siz mənə zəng edirsiniz dəfələr, salam deyir. Və siz mənə zəng edirsiniz dəfələr, Azərbaycanda olursunuz. Maşallah, səsinizdən hamı tanıyır. Hələ o bir blogerlərdə çıxdı sizə qarşı söhüş sad işdə. Əcəba, sizi bir dəfə polis deyib ki, niyə zəng edirsən ora? Qabilə. Bəy, polis pox yiyir, mənə o söz deyə bilər. Polisin var yoxun ağzına iti poxu, uğraşdılar hamısı. Polis məhzlər... Bəy, başa düşün, bu cəmat niyə zəng eləməyə qorxur? Acından ölür, zəng eləməyə qorxur. Acından, valla qabir, acından ölürlər qədərsin. Hamısı acından ölür. Hamı qorxurlar, yoxsa nə bilin, götə girmək istəyirlər, yoxsa qorxudan zəng eləmirlər. Nə, baş açmaq olmur, da bu millətdən, bu Azərbaycan xalqından baş açmaq olmur, qardaş. Bunlar fil qulağına yatırıb. Bunlar bir-birə ölkələr çıxır, inqilab eləyir, mitiq eləyir. Meydanlara tökülür. Bizim millət bunlara baxıb bir ibrət götürmürlər, qardaş. Bak, bu qədər belə pis çıxmasın. Bak, hər gün, neçə gündür efirimizi bağlayanda bəyənmə baxış sayı baxırsanda bir-birini həmişə tənzim deyir. Həmişə baxışımızın bəyənmə 7-10%-ni təşkil eləyir ümumi videolarda. Yəni, hər yerdə elədir. Məndə ən çox məndədir. Bak, hər gün biz 2700 like-dan bitiririk efiri. Neçə gündür? 2700-2800 like-dan bitiririk. 3500-900 Ben indi fikirləşirəm ki, indi hələ bir yarım saat danışsaq, gəlib elə 2700-2800. Niyə hər gün belə olmalı? Niyə qabağa saymamalıyıq? Axı, hər şey yekunlaşıb. Axı, uşi dekabr ayı, yanvar ayı. Uşi ilanın Allaha ilan eləyin bir neçə ay ömrü qalıb. Elə bu Putinin də bir neçə ay. De, ay, insan nə qədər... Ay, bey, başqa diyorum, insan nə qədər belə... necə deyir, qorxaq olar. Bak, biz necəyik, bak, belə... bax, biz öz, bircə dəqiq. Biz öz direktorumuzdan qorxuruq it kimi, amma başqa məktəbin direktorunu qozumuza almırıq. Biz öz icra başçımızda, polis rəisimizdən qorxuruq, icra başçımızda, məmurumuzda, bələdiyyə, amma başqasının qozumuza almırıq. Bax, indi bir şey deyim sizə. Ay, qardaşlar, necə ola bilər axı? İnsanlar, nə demək istəyirdim sizə? Necə ola bilər axı, bax, zəng eləməyə qorxursunuz. Burada qeyri-adi nə var ki, məsələn? Buyurun, deyin, mən indi bir şey deyəsidim. Buyurun. Qabi, bizim, belə baxıram, dünyada bizim xalqdan belə çox, belə həqiqətən, düzdür, içində 10% çıxmaq şərtindən, bizim xalqdan qorxan xalq, mən belə baxıram, yoxdur. Xalqımız çox qorxan. Bir şey deyin, bax. Allah qorxan. Bəy. Bak, İranın prezidentini hamı söhür, təhqir eləyir, hamı İranın prezidentini belə aşağılayır. Soruşanda da kimdən soruşsan, bak, hakimiyyətdə işləyən, məmur olsun, savadlı adam olsun, savadsız olsun, kimdən soruşsan, deyir ki, Putinin kitabı bağlanıb gedir. Az qaldı. Aylar məsələsidir, bəlkə də həftələr. Deyirsən, Rusiya Federasiyası deyir, Rusiya Federasiyası dağılıb, aylar qalıb, bəlkə də həftələr. Deyirsən, İran deyir, aylar qalıb, bəlkə də həftələr. Deyirsən, Ərdoğan deyir ki, Ərdoğan bu 2023 seçimini o izə keçənməyəcək. Qadırmalıyım, İlham Əliyevə gəndi deyir, yox, İlham Əliyev hələ arvad dolacaq, qızı dolacaq. Bu ağıldan siz hara gedirsiniz? Ondan adamlar var, mongollardır, ağıl işləməyənlər, başı çatışmamazlıqdan o sözləri işlədirlər, həm də ki, götə girməkdən, yaltaqlıqdan. Bizim millətin qanımızda deyil yaltaqlıq, qabir, qanımızda, yaltaqlıq, götə girmək, bizim millətdən, valla qanımızdadır. Ancaq bir şey bacarır ki, ancaq özümüzü baltalayaq, özümüzün əyağımız altından qazaq, quyu qazaq, başımızdan basaq, rəli getməsin bizim millət. Bizim millət ancaq o bacarır, ancaq özləri ilə, qırağla yox. İnan Allah'a ki, qabili, Allah'a and olsun, deyirəm sənə ki,
Sen sözüm olmasın. Putin üce vot vot dedi. Yani tarafta onun ömrü kurtardı. Putin açı. Putin Amerikan adamdı. Putin ömrünü, indi o hemen Putin'i. Belki o Putin 2006'da ölüftü. Arvadın da bende danışığı var. Anasında. Bu birisi Putin. Bu birisi Putin. Umumiyyətcə bu da o birisinin rolunu oynuyordu. O Putin kardeş. O Putin Almanya'da Verbov konulu ve Almanya bütün o olmuştu. İndi babur puri Putin'de. Çüçilası da onun. Hazırlayıp özü İsrail hazırlattır bunu. Amerika hazırlattır. Bu Amerika maraqlarına xidmət edir. Putin ilhamı da yok eləyəcək. İranı da yok eləyəcək. Ağırda Türkiye'nin de poxa salıb İranla üzbə. Her oyunu Amerikanın diktəsindən eləyəcək. 100% Öyle ki Putin'in eğer öz işini bitirip geçse İlham'ı öldürüp gidecek. İlham olsa koyacak. Bel İlham Elif öldürecek. 100% Buradan da koymam da bu xiyara bir sesleneyim. İlham Elif. Xiyar. Badımcan sen en evvel kötü olur git. Bakın sana sen. Sen can söz söyleme. Elif söz söyleme. Yaxşı. Xiyar. Badımcan. Sen en öt gel. İlham Elif. Sen en bak sen bana kulak atsan bir dakika. Xiyar oğlu xiyar. Sen atan hiçbir xiyarıydı, sen de badımcansan. Dördü bacan ordusunda, Mehmet, dördü değil. Halal, ben öz pensiyemi de almamışım diye gibi. Pensiye de almamışım. Aldı bu gelirlerinden bilmelerine, bize o da pay düşsün. Ne, hiç Allah'ın halal hümmet can koyduğum Qarabağda halal hümmet o pensiye de almamışım hele. Cəmi cümlede 2 ay pensiye almışım. 2 ay, 3 ay. Ha, oğra sen deysen ki Azərbaycan xalqı testin gelirinden bəhərlənir. Ha, nədir, kim bəhərlənir? Ha, oğra. Ay, alçam. Ha, vicdansız köpü o vicdansız. Ha, utanmırsan sən. Ha, sən dedim, ha, oğra. Ha, kırmızı set, pomidor oğlu pomidor. Sən dedim, ha, göt oğlu. Sən dedim. Eşitirsən, ha, kulak açın orada o. Kim sen Azerbaycan halkının hansı birisi neft pulundan indi her kimi bir matı alıp cebine koy be. Körpe uşaqların pulunu yiyeysen ayağa uğraş. Körpe uşaqların pulunu yiyeysen sen. Uşaq pulu vermişsen, körpe babaların pulunu sen uğraş yiyeysen sen. Sen Azerbaycan halkına neftin pulundan pul verirsen ayağa uğraş. Ha, xiyar oğlu xiyar. Bəsli öyle utanmırsan ha. Cındır çöpür ol cındır. Minnet sen dolamsan da aşağına. Çöpür ol sen de aşağına asacak inşallah. De ya. Telesme. Uğraş oğlu uğraş. Oğlum ben sağ ol. Biraz, gaz verme. Gaz verme. Gaz verme. Gaz verme. Gaz verme. Oldu sağ ol. Sağ ol. Oldu sağ ol. Değerli vatanım. Değerli soydaşlarım. Bu kimdir? Her zaman sənim qurban bu Azərbaycana mənim. Amma bu gün mənim böyrüm öldürür. Mənə o satmır, bir sən nə satmır? Sən bu gün mənə statusu da vermə. Amma mən heç yerdən imkanım da yox, gedib yoxlatdıra bilmirəm də. Bu gün nırıldıya, nırıldıya, zırıldıya, zırıldıya mən yatıram evdə. Qorxsuzluq olar. Bu nədir məmur? Bu nədir? Başa düşmürəm mən. Bu nədir? Hər öz oturubsuz məmuram, məmuram. Lotusuz siz. Siz lotusunuz məni onu başa salın. Siz xalqsın çalışmalısınız. Xalq bir sən. İlham. Ay İlham. Ay arvadı valik İlham. Neftin qazın bərabər pulunun bölünməsini, sərvətlərin bərabər pulunun bölünməsini qoy qırağa. Heç olmazsa cəmaatın malicəsini elətdir. Aparıb böyrü üstə qoymusan Putinin özünün maraqları üçün. O oğlan həmişə sözüm arxasında durur. Ölümdür. Ha, ölümdən başqa ne bileyim, ölüm demişsiniz. Ölüm de heç nədir mənim için. Başa düşdünüz. Sabah bir gün... Özünüzden korkmuram. O düşmanın qabağına gedən Nazım Quliyə Bataqan oldu. Sabah bir gün özünü yandıracaq. Deyəcək de psixi problemleri var. Ay İlham Əliyev, ay arvadı quş. Arvadı Netanyahu'nun soskası. Deyirəm ki, neftin, qazın, sərvətlərin pulunu deyirsən ha, bərabər bölürəm. Ay, gel bu cemaatin hakkını ver, o neftin gazın pulu saxla hələ soruya. Onu biz necə almağımızı bilirik. Buna bak, ay, cemaatı nə günə qoyublar? Qazi fırtına qopardır burada. Qazi nə gündədir qazi? FIFA, FIFA, deri yerə aylardan... Buna bak, Paşinyan velosiped sürür.
Paşinyan küçədə villası bezir. Sizcə amma maşınlara baxın qıraqda. Şütürlər baxın. Paşinyan villası sürür. Bax heç bir yer yollarda cəmaat necə deyirlər, nə tər deyirlər, həyat davam edir da. Sağ, sol baxın, maşınlara baxın. O da bax Mercedesdə. Baxın baba, cəmaatın həyat fəaliyyəti. Bir də görsən o da bax cəmaata bax. Millətə bax, o da bax. Paşinyan villası bezir. Bizim İlham Əliyev olsaydı nə olardı? Birinci heç belə villası bez sürənməzdi. İkinci İlham Əliyev olsaydı millətin arasına belə çıxa bilməzdi. Çünki İlham Əliyev bardan tutulub, diskotekadan, kazinodan tutulub gəlmə prezidenti atasının şotuna. Paşinyan isə xalqın gücünlə meydanlardan gəlib hakimiyyətə. Qadın əməkdaşlarından yeni xəbər var. Fikir ver, fikir ver, baba. Fövqəladə Hallar Nazirliyinin intim görüntüləri yayılan qadın əməkdaşlarından yeni xəbər var. Redaktor Aza etibarlı mənbədən daxil olan məlumata görə, intim videolarda görüntülənən uniformadakı qadınlardan biri, yanğından mühafizə xidmətinin rəisinin köməkçisi, polkovnik Zab... Yanğından mühafizə... Adamın, belə, adamın kişilərin yanğınını söndürür də bunlar. Bula görmüşsün mü haradasa nəsə yansın, sırat söndürsünlər. Tam yanmamış maşın gəlmir, gəlsə də suyu olmur. Hələ üstəlik o suyun tərkibinə qatqılar olmalıdır. Yanğını cilalamalıdır maddə. Onu da heç qatmırlar, adi su. Heç o adi su da olmur. İndi bunlar ancaq nəyə baxır? Fövqəladə də işləyən qadınlar görürsün. Bir-birinin yanğınlarını söndürməyə baxırlar. Kişilər qadınların, qadınlar kişilər. Nəysə dalına baxın. Mirzəyevə kabinetdə çılpaq şəkillər çəkib yollayan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Kadrlar Şöbəsinin Aytəkin adlı inspektoru yuyucu vasitə olan domestos içərək intihar etmək istəyib. Qadın sağ qalsa da səs... Osturaq söhbətdir. Bu video çoxdan videosudur. Sadəcə Kəmaləddin cəmaatın yazığı gəlsin deyə bəzi mediyada paylaşdı ki, domestos nə bilim nəsə içərək İntihar eləmə. İntihar eləməyə domestos niyə içir? O qədər içiləs şeylər var ki. O qədər içiləs şeylər var ki, birincisi. İkinci, körpüyə çıxıb oradan təpəsdə düşmək nə problem idi mi ki? Sadəcə, bunu yayıblar ki, yəni, bunlara şeyləməyin də. Necə deyərlər, çox şeyləməyin. Ölür, cəmat intihar edir, güya ki, tərbiyəliymiş. Bir dəfə səhv olub da intihar edir. İrəvanda dəhşətli aksiya var əlsən vətənlərin. Putin əleyhinə aksiyada İrəvanda göstərmək istəmirəm. Deməli, ABD və Rusiyadan arka-arkaya Türkiyənin Suriya operasiyonuna açıqlamalar etdi. Əlbəttə ki, hər ikisi buna qarşı olacaqlar. Aydın məsələdir. Deməli... Dəyərli əmətələrim, dəyərli soydaşlarım. Qəhrəman, bəyərki zəng eləyən döyüşçüdür, ha. Bəyərki zəng eləyən döyüşçü var, o deyirdi. Bığlı, bəyərki zəng eləyən döyüşçüdür, səhv eləməmsə. İkisindən biri nəysə eləməyiz. Görüm, yazıb hansı mənəm. Hə, boğazında şərf olan mənəm, hə. Yo, o birisi. Boğazında şərf olan bəyəxçidir, o da yəqin komandir olar, sırabı olur. Boğazında şərf olan həmən budur, deyir özdə Heydər Əliyevin imzalı, necə deyərlər, qəhrəman adını almışam. Nə idi? Bayraq ordeni, ən güclü tərtif sayılır bu. Amma əfsuslar olsun ki, görürsünüz, şərəfsiz, namussuz rejim. Görürsünüz, başa. Deməli, xorluq göyçədə, rüşvət xorluq göyçədə baş alıb gedir. Harada baş almayıb ki, göyçədə? Lakin idarənin müsvət adlı işçisinin keçirdiyi iclas zamanı Mərkəzi Aran Regional Təhsil İdarəsinin nümayəndələri, həmçinin də idarə müdiri Elçin Kərimovla görüş zamanı aparılmış video çəkilişlər. Məktəb yeməkxanalarından toplanan və sahiblərin idarə... Məktəb yeməkxanalarından da toplayırlar, açı. Gör nə vəziyyətdir, gör nə gündür, ölkə nə günə salıblar bunlar. Nəysə, dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, bircə dəqiqə, Əliyar baş həkim rüşvət xordu. Harada həkim rüşvət xordu deyir ki, Qubada da Əliyar rüşvət xor olmasın. Çox dəhşətli polis haqqında məlumatlar var. Mən bunları sabah çatdıracam, bir-bir yayım açacam. Sabah mən bu korrupsiya ibarədə
Daxili İşlər Nazirində olan faciələr barədə sabah məlumat verəcəm, çox güman ki. Dəyərli vətənlərim, baxaq burada, Əli Əliyevə bilirsiniz 3 il 6 ay iş veriblər. Zaten Əli Əliyev sağlam adam kimi tanımıram mən, amma siyasi partiya rəhbəridirsə, yaxşı danışırdı Azərbaycanla. Kimlərinizə damarına bastı və həbs edildi, deməli, Əli Əliyev. Ümumiyyətcə, mən bunun həbs olmağına çox pis baxıram, dərhal azad edilməsinin tərəfdarıyam, əzəm vətənlərim. Deməli, çox güclü işlər gedir. Bu yaxın vaxtlarda sizə şad xəbərlər veriləcək. İçimdə bir dəhşətli sevinç var. Bildiyim məsələlər də var, amma hislərim də onu deməyə əsas verir ki, bu yaxın vaxtlarda şad xəbərlər alacaq. Pakistandan Azərbaycana düyü idxalı rüsumlardan azad edilibdi. 3 gün sonra qüvvəyə minir. Əzəm vətənlərin bu düyü məsələsini çox gözümüzə soxurlar. Hakimiyyət düyü məsələsini çox gözümüzə soxur. Deyəsən, haradansa İskus divinli tonlarla düyü əllərinə keçibdi. Çindən, Kitaydan, Pakistan adından onu ölkəyə soxurlar. Yəni, indən sonra aldığınız düyünü mütləq və mütləq yandırın. Rezin kimi əriməsə yeyərsiniz. Bir dəfə Almaniyada da oldu belə şey, əzəm vətənlər. Mən üstə şeyləmədim yəni. Deməli, bio yumurta deyirlər, o bahalı kənd yumurtasıdır. O karobkada belə var idi. 6 ildə Almaniyada mənim başıma heç vaxtda bir xarab mal, bir geydirmə mal qarşımıza çıxmayıb. Heç vaxtda çıxmayıb. 6 il ərzində çıxmayıb. Amma bir dəfə, iki ay buradan bundan qabaq bio yumurta aldım ki, Yusifdir, mənim o yarımçıq pişirirsən, belə başını deşirsən, belə-belə qarışdırırsan, doz istosla törsən, elə yaxşı olur. Yarımçıq pişirirsən, də ala ki. Aldım, nəsə təsadüfən o yumurtanı da gördüm, bunu içə bilmədi Yusifdə. İndi qlazok elədik də, qlazok. Nəsə göz pişirdik. Bir də baxdım, yumurta rezindir. Yəni, rezin kimi, iskustivini yumurtada, yəni, yemək olar, tam rezin deyil, yemək olar. Amma bu, əldə qayırma yumurtadır. İçindən bir dənəsi elə çıxmışdı, qalanlar yaş. Yəqin, bəlkə də indi uşaq-muşaq qoyub, bilmirəm. Sözüm indi onunla getmir, amma indən sonra fikir verin. Yumurtaya da fikir verin, yeməyinizə də fikir. Axırıncı sizi öldürmək mərhələsidir. Bax, indən sonra. Siyasi fəallar, xüsusilə xaricdə olanlar, onsuz da Əliyev gedir. Əliyev gedəndən sonra həyatına təhlükə yaradacaq, sərvətinə təhlükə yaradacaq media qurumları, blogerlər, siyasi fəallar, rəhbərlər, həyatınıza diqqətli olun. İlham Əliyevindən sonra öldürmə prosesinə keçirdi. Bu bir. İkinci, xalqımız, bunlar getə-getdə sizi zəhərləyəcəklər, hər cürə zəhərləyəcəklər. Tüm geninizə təsir edəcəklər. Qətiyyən, yediyinizə, içdiyinizə, hər şeyinizə diqqət edin ki, bunlar son anda sizi qırmasınlar. Ən axırıncı nə olacaq? Dövlət Təhlükəsizlik Xidmətində və digər yerlərdə işləyən dövlət qurumları, sizə deyirəm, xəbərdarlıq eləyirəm. Əliyevlər qaçan gecə ölkədən, nə qədər dəbdəbəli binalar var. Milli Bank, bax deyirəm sizə, Heydər Əliyev arxivləri necə sildi? Polis idarələrini partlatdı, yandırdı. Nazirlərdə idarələr yandırdı. Eyni zamanda Tozun da polis əlisini, o vaxt bir mod düşdü. Sizə deyirəm, Milli Bankı partladacaq Əliyevlər. Əliyevlər iqtisadi inkişaf, nazirlər, zatlar, məxvi hissələr, bax. O hələ dəbdəbəli binalar, alov güllələr var, hamısını partladacaqlar. Taratil qoyub partlatmağa çalışacaqlar. Müəyyən qədər də bəzən istəklərinə nail olacaqlar. Ona görə diqqətli olun. Sabah siz hesabatını verəcəksiniz. Sabah var, məsələn, İlham qaçdı da, İlhamın milyardı, trilyonu var. Qaçdı, hətta dalaşa-dalaşa gətirəcək, yanasını ağladacaq, onu qoyaq qırağa. Amma siz dövlət təhlükəsizlik xidmətində olan yüzlərlə polkovniklər, generallar, və yaxud digər güc strukturlarında olanlar generallar, polkovniklər, podpolkovniklər, mayorlar, siz axı bizə cavab edəcəksiniz. Siz bu hadisədən xəbərdar idiniz. Ən azından
Heç nəyə gücün çatmır da. O Babək Səmidli kimi deyəcəksən, səni özü öldürəcəklər, tutacaqlar, öldürəcəklər. Ən azından bir qeydiyyatsız telefon nömrəsi tapıb mənə xəbər atamırsam, hansı binaların altı bombalanıb. Tratil qoyulub hansı binaların altına. Niyə eləyə bilmirsən? Ha? Eləyə bilmədin. Buna görə cavab verəcəksin. Sabah mən Qazaxa gələndə, Tovuza gələndə, hansısa bir rayon Lənkəran olsun, Astara olsun, Qusar olsun. Hansısa bir rayonda yetkinlik yaşına çatmayan qızları zorlayanlar var, polis orqanları örtbasır eləyir. Hətta polis rəisi mabinləri, xod gedən polislər də o qızı zorlayır. 12, 13, 14 yaşında qızlar. Bunlar hər rayonda var, çox rayonda var. Və üstəlik məktəblərdə narkotik satdırırlar. Polis rəisləri satdırır. Bunlar da var. Nəyə görə? Nəyə görə bizə xəbər verməmisiniz deyib rəisindən tutmuş axırıncı əsgərinə kimi düzəldəcəm sizdən bir rota, parçalayacam sizi, Murovdağa qaldıracam. Şahbuz, Murovdağ, sizi Şompulda minaları 10 illərlə mina təmizləyəcəksiniz. Bəli. Bəli. Öyə də sizə nə yemək verəcəm bilirsiniz də, hambal yeməyi. Birbaşa. Nə qədər o heyvanlar var kəsilir, hamısının dırnaqları yığılacaq, o iylənmiş başları zadı qəşəkdə, yəni xaş bişirəcək. Birisi deyəcək, xaş yiyəcək, sən gözdə, qabil olaraq xaş verəcək. Qabil olaraq xaş verəcək, sən bir xaşı bir həftə dalbadal yiy görüm, hələ qışda yiyə bilirsənmi? Amma yayda olaraq xaş verəcəm, narahat olma. Yayda olaraq xaş verəcəm, yayın cırcıramasan, çox malın başını əyəni yiyən olmur. Qəşək xaş bişirəcəm, verəcəm onlara, yisinlər. Narahat olmayın. Və az televizorada çəkib paylaşaraq ki, bizim xaş yiyirlər, xaş. Yayda çəkib, qışda paylaşaraq. Problem yoxdur. Dəyərli vətən, niyə bəyənmirsiniz? Bəyənin efiri. Efiri bəyənin. Bax, əzizim vətən. Gözəl 4 dənə sensasiyalı xəbərimi verdim. 4 dənə. Bundan başqa sağdan soldan gələn məlumatları Ukrayna cəbhəsindən, oradan, buradan, İrandan videolar çoxdur. 20-30-40 video var məndə. Onları sabah baxacağam. Polis orqanlarından bir 30-40 videoluq bəlkə də mənə məlumat gəlir sağdan. Onları verəcəm, altı bazarlara salıb efirə verəcəm. Qalan polislər, idarələr də ona, nə qədər adamınız var, sən özün polis döysən, eləmi, məsələn? Dostun rayonda xod gedən polis deyiləmi? Onu apar, yedizdir, içizdir, qəşəng. Dostsuz, dostsuz, qohumsuz, hər nəsə. Ağzından sözü al, mənə ötür cinə. Mənə ötür rayonda kim kimi minir, kim kimi əzir, kim narkotik satır, harada narkotik satır. Qılıcovun bir xalası oğlu vardı, şeydə satırdı narkotiki, öysüzlü Pavarotunda. Polis rəisə dillənmirdi ona. Rus məktəbinə çox dönürsən, belə üstüyə gedəndə dönürsən, yürürsən. O tində bir yer var idi. O virus dönəmdə hər zaman açıq olub orada. Bilməm, o adam öldü mü, ölmədi mi? Sual işarəsində oxşayan bir uşaq idi. Uşaq deyəndə məndən bir 2-3 yaş böyük idi. Nəysə. Yəni, bunları çatdırın. İdarə, komitə, nazirlikdə olan xəbərləri çatdırın. Sabah qurunun oduna yaş yanacaq. İnan Allaha, sabah ki, İlham Əliyevin xüsusi amansızlıqdan öldürdüyü adamlar, xüsusi cinayətləri, bunların keçmişi, soyu, arxivlər açıla, hər şey ortaya qoyulandan sonra, inanın Allaha, sonra Daşnakustun partiyasının adını çəkmək, yap hakimiyyətinin adını, yap adı çəkməkdən daha, necə deyim, muştuluq olacaq, daha etibarlı olacaq. Çünki bu yap hakimiyyəti Daşnakustun Asala terror təşkilatından da dəhşətli terror təşkilatıdır, biləsiniz. Əzəmədəm, ona görə sabah o adlar çəkiləndə o nazirlikdə balaca işçilər belə soruşulacaq. Sən niyə bu məlumatı ötürə bilmirdin Qabil Türkoğlu? Bütün Azərbaycan tanıyır Qabili. Elə bir adam yoxdur ki, Qabili tanımasın. Niyə ötürmürdün Qabilə? Ha? Bütün blogerlər, bütün media, dünya, İran televiziyası, Rus televiziyası, Ermənistan, hər yer yayırlar. Türkiyə kanalları belə yayır. İlham Əliyevin atası soyu kökü ermənidir. Bu xalqa qan uddurur. Bu boyda hamı deyirdi ermənidir. Sənin qarının tox idi deyə İlham səni qan edirdi, eləmi? Və bilmirdim mi ki, bir gün dəmir qapının da taxta qapıya işi düşəcək? O boynu yoğunlar var, ha, bəzər. Doğuşana dönəcək, doğuşana. Azərbaycana oğullar gələcək. Azərbaycanın xaricə səpələnmiş canavar kimi oğlanlar Azərbaycana gələcək.
İş adamlarında o haldan bağışlayacağım ki 90% sərbətini Azərbaycana daşısa, Amerika'da da olsa, Avropada da olsa, Türkiye fərq eləmir mənə. Qardaş Türkiyədir, nə bilim, bacı devlətdir, qardaşdır, mən fərq eləm. 90% əmlakın Azərbaycana gələcəksə, ailəlikcə ölün və dirin üzünə açıqdır bu devlət. Yoxsa arzu olmaz şəxsən bu ölkəyə ayağını qoyma. Və hakimiyyət olaraq sən oradakı irəliləyişlərinə də quyruq qoyacaq. Ona görə sən zamanında aşıqqanı necə deyilə, səhvini yüməlisin. İlham Əliyev icazə vermirdim. Mən icazə verim. Gəl pul qazan, qəşək pullar ver insanlara və salam bəylərdə. Hə, deyilən mətələn, dəli soydaşlarım, deməli, icazə verin, burada bir bacısı gözəl var. Səməddir, Səməd var. Mehriban Əliyevanın yeznəsi Səməd gəldi. Mehriban Əliyevanın yeznəsi Səməd gəldi deyə avtomatik biz neynəməliyik? Burada elə günə salacaq ki, o burada yazı yazanmasın. Ay Səməd, ay Səməd. Sizdə tərbiyə yoxdur. Arzu getdi, ay Səməd. Ay Səməd, arzu getdi, arzu. Arzu boşandı. Hindistan əsirli milyonçuya da ərə getdi. Ölkədən də qaçıb 12 gündür arzudan, 13 gündür xəbər yoxdur. Və salam, şüt tamam. Tarih getdi. Əzəm edəm, sabah 3-cü gündür. Mən zaten sabah efirlərimiz çox olacaq. Hələ Daxili İşlər Nazirliyindən efirlərimiz olacaq. Gəlin, belə bir gün ayrılaq. Sabah da gözəl xəbərlərlə Qabil Türk olasının xidmətinizdə olacaq. Narahat olmayın. Gözəl xəbərlər indən sonra çox eşidəcəksiniz hələ dekabr ayında gözəl xəbərlər eşidəcəksiniz. Sonudur hakimiyyətin. 100% sonu. Ben burada bəzi şeylər deyə bilmirəm. Ona görə deyə bilmirəm ki, onları demək olmaz. İcazəm də yoxdur. O, icazəm olan hissəndə deysəm, bizə ziyan eləyər. Amma Əliyevlərin bir neçə həftə ən yaxşı halda yaza qədər ömrü qalır. Yaza. Biləsiniz, yaza qədər. May ayının 15-i axırıncı sıra. Çox güman ki, dekabrda, yəni Rusiya bağlıdır, dekabrda. Sabah deyişidə bilərsiniz ki, məsələn, nəsə fırtına qopdu Rusiyada. Hərəkət başladısa, İlham Əliyev bir saatda uzaq bir həftə qaçacaq. Yəni bu ayda ola bilər, nə olsun, ayın 22-sidir, 23-üdür. Bu gələn ayda ola bilər, bu gələn ilin əvvəli də ola bilər, yanvar ayda ola bilər. Ona görə narahatlığa bir əsas yoxdur. Bəzən deyirlər 3 ay, 3 ay, nə bilim o gec olur, nə bilim. Elə bil ki 30 ildir, 54 ildir dədəli, babalı, atalı, nə bilim nəvəli, nəticəli bu İlham Əliyevin pazı bizə girməyibdir. 3 ayda gec getsələr bizi sanki də xalq da ayıq sayıqdır. Elə şey demək var İran üçün. İran üçün proqnoz veriblər dekabr-yanvar ayı. İran üçün rejim dəyişikliyi olmalıdır dekabr-yanvar ayında. Məsələn, deyə bilər ki, Rusiyada dekabr ayında inqilab başlamalıdır. Rusiyada inqilabın başlaması İlham Əliyevin sonudur. Heç vaxt Rusiya büdürən kimi Erdoğan adlı adam hakimiyyətdə qalanmaz. Erdoğan var ha, Erdoğan. Putin, Erdoğan. Bunlar indiyə kimi qalıblar ha, burada vəzifədə 20 il. Bunlar Erdoğan Rusiyanı dağıtmaq üçün. Erdoğan Putin'i Rusiyanı və eləcə də Türkiyəni dağıtmaq üçün, Putin də Rusiya Federasiyasını dağıtmaq üçün o şey olub. Yəni dünyanı idarə edənlər var. Dünyanı idarə edən qüvvələr. İndi Amerikanın uzay danışıqları intensivləşibdir, amma Rusiyanın uzay danışıqları intensivləşmədi, nəsə əldə edilmədi. O masa var ha, 12-lik masa. O masa otururlar ya orada Rusiyanın Rusiyanın o necə deyərlər gücünü təmsil edən adam otururdu o masada. Amerikanın gücünü iki qütblü dünyaydı. Mən o masada o şey ruslara yeri yoxdur. O masadan ruslar sürüşür. Vəssalam, qutardı ki, uzun sözün qısası bu. Keçək efirimizi bitirək, bəyənməyənlər yenə də var, yenə də şey, bir dənə bəyənin artıq yenə də 1700 bəyənmə ilə bitiririk. Deməli, 2694 bəyənmə var. Çox yürüman ki, sağ ol deyənə kimi də 2700 olacaq. Bu, zəif göstəricidir. Söz yox, başa düşürəmi? Sevindirici, daha güclü xəbərlər istəyirsiniz siz. Sevindirici, daha güclü xəbərlər istəyirsiniz. O zaman baxışlarımız artır. Bir də savaş zamanı mən hərbçiyəm, analitiklərim, analizlərim,
verdiyim xəbərə siqanədir, onu da baxışım yüksəlir. Amma qalan vaxtda kanalı gücləndirmək lazımdır. Bugün pis mi xəbər verin? Bugün hər gün nəticə var, gözləyəlim, ya da bugün nə düşündünüz siz? Bugün nə düşündünüz siz? Düşündünüz ki, Sahil Babayev kimi adam pulu bir neçə gün gecikdirdiyinə görə İlham Əliyev nə günə qoydu? Düşündürdünüz ki, düşündünüz ki, baxdınız ki, Fərhad Əliyevi geta getdi deyə Fərhad Əliyev o tır silah apardı, nəmin yarımda boş şey də çıxırlar. Elə şeylər boş şeydir. Fərhad Əhmədovu geta getdi milyardların əlindən aldılar. Özdə mənə deyirlər ki, ən çox Mehriban Əliyeva nəyə fikir verir, bilirsinizmi? Fərhadın Rusiyadakı əmlakları qalsın qırağa, Avropadakı əmlakçılarına daha çox dəyər veribdir. Yəni adam Mehriban bilir ki, Rusiya dağılır, oradan hara yoxdur. Avropadakı qalacaq buna. Ancaq Avropadakını özünə götürübdür. Çalışıb və edibdir bunu. Təsəvvür edirsin. Siz bugün gördünüz ki, Fərhadın, ondan da qabaq baxmışdınız da nələr, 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 hamısını anasını ağlatdılar. Bula İlham Əliyevə 10 milyardlar, bəlkə də 100 milyardlar qazandıran gömrük Səfər Mehdiyevi belə məhv elədilər. Görürsünüz məsələn, hər şeyin əlindən aldılar. Yəni bu vurulan, vurulmayan məmurlara, digər iş adamlarına da şamil olunacaq. Ona görə nə qədər ki sərvətiniz əlinizdən alınmayıb, heç olmasa biz bloqerlərə görün baxım eləyin ki, məni xoşlamırsanız da o bizlərə, nə qədər sərvətiniz alınmayıb əlinizdən. Elə bil ki, buradan Vahid Əhmədov, Vahid şey, digərlər də deyək ki, bu birisi Fərhad Əhmədov olsun, Vahid Əliyev olsun, fərq eləmir. Vedrədən elə bil sən milyardlarını bir vedrə su qədər dəyərləndirsə, elə bil vedrədə sudur, o qədər dəyərlidir. Onun bir damcısı belə müxalif arena üçün böyük güc və böyük birlik yaradır. Ayrılan nəyə ayrılır? Heç pula da pula. Pul yoxdur adam işləməyə gedir. Pul yoxdur adam verbovkaya gedir. Başqa bir danışığa gedir. Puldur, pul. Ağlınızı qabilə verməyin. Nəyə ki, qabil üçün pul ən axırıncadır. Vətən, qeyrət, namus, millət, şərəf, gərb, him, ləyaqət, bayraq, əcəməlik. Pul axırıncıdır qabil üçün. Amma başqalar üçün pul birinci demək, ikinci demək ortadadır mı? Hər adam qabil ola bilmir. Hər adam qabil ola bilmir. Bak, görürsünüz, tərtər hadisələrində qol çəkdir. Adam deyib ki, arvadımı da zorlasan, körpəmi də zorlasan, özümü də öldürsən, xəyanətə qol çəkməyəcək. Belələr də var. Nə günə qoyulur. Amma hər adam onu eləyə bilmir də. Niyamədin Əhmədova baxın. Hər adam eləyə bilmir də. Əzamin Salayeva baxın. Tofiq Yaqulu. Hər adam eləyə bilmir də. Hər adam mübarizə ola bilmir. Nə sözüm indi ondan getmir. Dəyərli həmvətənlərim, yayımı bəyənin və paylaşın. İnşallah sabah tezdən yenə yayımda olacağım. Daxili İşlər Nazirliyindən gedəcək söhbət. Sağ olun, salamat qalın.